Mənim o dəqiq yadımdır. Biz hələ demək görüşdük ki, prezident aparatından düşdük bir yol maşını, oturduq. Qalxanda sini yuxarı, yolun burada mənim siqaretim də tutarmış. Deyirsən, üzr istəyirəm. Mənim siqaretim tutarmış. Mən dedim bir dəqiqə kim siqaret alıb, siqaret alıb düşəndə mobil əlimdə düşdü və cibimdən bir əllimini çıxardı. Dedim o kişi, dörd, mənim xırdam var. Dedi, yox, xırda lazımdır. Bax, onu burada dedi, orası mənim yadıma çünki mobil verdi bunu. Dedi, yox, xırda lazımdır, maşına verməyə. O, bu ya, dəyir yadına, yəni bu hadisəm zor. Mən zadı götürəndə, siqareti götürəndə. İki dənə sakız dedi, bir sakız dedi. Sonra mən dedim, elə evimdə ikisini ver, hər həmsə biri. İki dənə sakız, bir siqaret götürdük o maşına. Yani ben olduğu kimi abi yapacağım. Ne kadar siz masaklısın? Tamam, tabii ya karşımız ise. Şimdi deyin, sakızın niye işler? Bu sos da ayıp. Yo, Cemal'in dediği deyik ya. Bunlar da bir tarama açımlar. O Beyak dedi, ben el olduğu için diyelim, bu Cemal da bağışlasın beni. Dede, ben de biraz o söz, itiyi veririm. Niye? Ele verilen ki döndüm aki itiyi veririm. Niye? Ben de itiyi veririm dedi. Ben niye? Ne demiş? O ne demek? Yani işte şey demek. Ben ben arama attım cebimden sakız çıkarttım diyoruz. Ben belki de dedim ben. Eşit mi soruyorsun? Görmedim. Eşit mi soruyorsun? Aynen. Siz dedim özürsem itiyi veririm. Ben ismini yaptım. Bir maşın nasıl bir de gel. Aşık bir soru verir. Sen de işte suyu. Kim değil? O söz derdik ya. Kim değil ki dedik onu? Kim değil onu? Cemal Edin dedim ama. Olabilir mi? Müdür istedim. Olabilir mi okul vermiş kasım onu? Yatırım açıyorum. Ben bunu da diyebilirim. Olabilirdi okul vermiş. Ben o kadar da okumuşum. Sen bize arkadaş içimiz oturmuştuk. Cemal verdim ona çay, itiye verdim. Böyle bir şey arada oturma. Sakız siz yok. Ben kimize de sakız vardı. Kim verdi? Kim verdi? Sakızın bende yapmak size yana verirler. Öyle verdi. Kim oturmuştu? Sakızı bana o verir. Kim verdi o sakızı? Ben verdim. Ben bir yer orada da bilmem sen sakızı verdim. Ben verdim onu. Değil ki bunu da ben almışmışım, ben aldım diyorum. Düzün demeliyim ahbap. Başka bir şey demeliyim. Ben vereceğim. Allah'ın rızasını da kaptırsın. Ben, abi benim siz dediniz ki aşağı Allah'ın deyirsiniz ki kaset maşında yazılıbdı. Təkrar edeyim bir daha şeylər. Və yazdığınızı oxuyun. Mən yazdım. Bəli, özünüz bir alara oxudunuz. Sual oxuyun. Hörmətli sədir. Açın, plan girizli, plan beləqəli. Orada yazdıq ki, maşında qarq olubdur. Mavi qapas olubdur. Və yaxud da o bir qıda onlar mümkün müzayir yazılsın. Mobilizi deyil. Nəticə var da. Bəli, nəticə var. Ona görə deyirək ki, mənim dediyimdən sonra mobil Rızayev özü təsdiq elədi ki, kaset maşında yazılır. Nəyə qədər deyil sonra? Cəmatir içində təsdiq elədi də. Təsdiq eləmək yerəşmə, təsdiq eləmək. Niyə eləmək? Onda belə çıxır, maşında yazılır. Hə. Onda belə çıxır ki, biz parçalıq üstü oradaşı olaraq ki, insulu qabanını sarılır, birim onun maşında belə çıxır elə. Sən mükəm, necə oldu, madəs sizin maşında qədər sonra dedin. Bəli. Mən bizim maşında gəlin fırladaq. Andosunda fırlatmaq kontörü görürəm, sinə o gedir. Fırlatmaq məndə. Hər mən fırlatmağı bacarmasın. İki boyduğunu fırlatıq gətir, bura çıxarda bilər. İstəyirsiniz əsəbləşin, deyim ki, 100 dənə heylə hakim gələr otura burada. 100 dənə də sizin kimi prokuror, 200 dənə milli təhlükəsizlik nazir, 300 dənə də digəri. Bu əməl niyə gəlib belə olub? Bunu bir göydə Allah bilir, bir yerdə Əhməd Hocam. Balamı görmüşünə, hörmətli hakim, heç kim bilmir. Niyə bu əməl Allahın nəticəsi gəlib belə olub? İstintaqda düzdür, görür ki, amma onu müstəntiq araşdırıb tapa bilmir. Mən heç bir vaxt istintaqa yalan ifadə verməmişəm balamın canı üçün. Nə var düz demişəm, müstəntiq götürüb ona çıxa bilmir. Niyə məhz belə olur, baba, baba, niyə məhz belə olur? O mənim dedilər. Mənim. Görürsən, deyirəm, açarsınız, deyərsiniz. Niyə deyirik? Əvvəla buyurun ifadəni oxuyun. Həmin link yazısını oxuyun. Siz dediniz yeri oxuyun, o mən niyə oxuyuram ki, işdə var, hakim oxusun deyəcəksiniz. Video kasetdə, video kasetdə. Mən xahiş edirəm, prokuror birə fəallığı müttəhimlərin bəraəti qazanması yolunda da göstərək.
Bu da göstereceğim. Onda ben size milyon da gözüküyor. Bu da göstereceğim. Öteki sözünü haberden vereceğim size. Sen bu... Vermeyeceğim. Bir de birine buna bak şimdi. Sen de hepçi dersen ki senin danışıkların mücadeleler bizim için bir tercih forması ya. Belki de olabilirsin ki bir hakkı edalet. Siz de bir daha yok buna bak şimdi. Sen sahte değilsen. Sen sahte değilsen. Sen sahte değilsen. Ödeyen de sahla bayağı adını çekirdin ki o hakim, bu prokuror, bu prokuror. Sizin kimi yok. Siz hele sağda adamsınız. Sizden de. Sizin kimi yok abi. Ben bayağı dedim size. Siz, yeni tekrar edin. İfade verir sabahtı, düşünceli, her tarafı dünya görüşü olan özünüzün kaydettiği bütün şartlara göre. Mahkemede de farkın altından özünüz görüşü sizin çok büyük teessüratlarınız var. Özünüze uygun olan mentiğiniz var. Özünüze mantıklı olan düşünce tarzınız var. Lakin karşınızdaki hakkında hiç vakti öyle fikre gel veremeyin. Çünkü karşınızdaki adamın kim olmadığını bilmek için size bundan sonra 100 yılda yaşamalısınız. Evvela o kasetin özü, yer gelmişken kaydedim ki, tekniki ekspertiz olan çeçirili, kasetin hakiki veyahut da gayri hakiki sonradan yazılması, uğraştırma olması hakkında hiçbir ekspertlik yaramıyor. Ve siz özünüz de təsdiq edersiniz ki, yəqin ki, o kasette bəli, Müddəyi Məhmudov özü deyil, bəzi yerler pozulur, çox yerler pozulur. Ama pozulmasına bakmayarak böyle bir danışıq var. Ciddi səhvə yerdir. Təmasibla nazirin 1 fevral tarixli söhbətlərinin diktafon yazısından. Mən hamısını köçürməmişəm, bir iki kuralda köçürmüşüm. Təmasib nazirə deyir, Cəmal Bakıdan bugün səhər zəng edib onunla danışdım. Səhər 11-də, səhər 11-də. Mən üzr istəyirəm, mənim MTN-lə hələ Fəxrəddin müəllim gəlin vaxtından çox böyük əlaqələrim olur. O vaxtki MTN-lə İndiki MTN-i müqayisə etmək mümkün deyil. Mənim məqsədim Rəsul Quliyevi bir dəfəlik məhv etmək. Təmas bəli lazım yox sözlərə, mən bu frazları seçib yazdım. Nazir təmasında deyil, Cəmaləddinlə görüşmək lazımdır. O mənimlə işləməlidir. Nazir təmasında deyil, Cəmaləddinlə görüşmək lazımdır, o mənimlə işləməlidir. Onu yanılırlar. Siz izlədiniz, o söz. Məqamları açdım, 50 milyon, 500 milyon, ona kimi yatırdı, basmak üzere. Hayır, bu yüzü istedim, Cənab Prokuror, günahkar sonra nazirdir. Bu iş baş tutarsa, prezident hökmənsizi qəbul edər. Yəni təhmasibə deyir ki, bu əməliyyat baş tutarsa, terrori öldürsəz, terror başa çatdırsa, o terror əməliyyatın prezident təhmasibə səni qəbul edir. Sizi deyir, kimsi desən? Siz, yox, bilirsiniz. Siz sözünü bəyək mənsənə sual verirdim ki, siz deyəndə sən qurbanın ikimizi də nəzərdə tutursan, yoxsa yox, sən deyir ki, mənə cavab verdin ki, mədəni formada sizə, qurbana siz deyirəm. İndi nazirdə mədəni formada siz deyirmiş, siz, yəni sən. Nazir deyir. Harada düşürsün? Maşın gedirik, maşının səsi var orada. Ölmətli parkur. Kasetmək aşağı maşının skorusu var, filan düşmək, ha? Biləcəyik, razıcəyik. Hər dəyişməsin. Təmasib cavab verir. Politologiya institutunun yanında düşərik. Yəni, cüt düşərik. Təki, düşərək yox, düşərik. Düşərik, düşəcəyik, yox. Düşərik. Aydın. İndi dediyiniz cümlə, dediyiniz söz, harada deyilibdir, harada yazılıbdır, onu birinci olarak təhmasibdən niyə soruşmursunuz ki? Bir de buradan gəlir, onu alırmışlar. Bunu da yapmışlar. Bəs bizdəyindəki təhmasibi götürər, MTN-də saxlamıya, niyə birinci siz üsyana qalxdınız ki, yox, bu dəqiqə ehtiyac deyil. Sizin üçün nə maraqlıdır ki, təhmasib ya MTN-də saxlanıldı, ya bayanda saxlanıldı, ya şıqanında saxlanıldı, ya kəlbə basanının daxalında saxlanıldı.
sizin için bir manası var. Ümumiyetle prokurorun bu işe karışma hükmü var. Prokuror size bir şey yani diyemezsin. Prokuror, kulak asın. İngilizce sen ben yapsın zaten. Kulak asın. Prokuror... Yani sadece hükmü, üstünden basitesin. Prokuror dedi ki, dünen değildiği için daha basit misin biz? Dünen değildiği için. Evet. Dünen değildiği yok, dünen değildiği için. Düğün değildiği için. Bu oyunları biz yapsın dedi. Yapsın dedi. Yaşar dedi. Tekerle o kasette oku da var, maşın da var. Maşının skorusu seçilmesi de hissi olmuyor. Kasette de diğer sürüs bakarsınız. Öbürler mi sayesinde? Cevap vermiyor bile. Hani de. Nazım Öz'ü cevap veriyor. Sen cevap veriyor. Maşında yaptım. Bilirsiniz, ünlü insan tarihi her onların meselelerde hiç güne, hiç kime yalan danışmak yaratmak. Hiç var. Yüzünü gösterir. Hem yazı. Daha doğrusu. Auto, yazı, temasit, doğru zorla. Sizin ve Ahmet Abbasoğlu'nun üçünün iştirakı. Başka yerde yanlış olurdu yoksa bir yerde olurdu yazı. Bir yerde o şimdi olanlar yazmış olması var. Ben almak yok. Orada kimse bizi yazmaz. Bilmem size. Bilmem. İkincisi o ki okuyan işlerinde. Sayfalı gibi üstün yanında. Yo, ben okumam ona göre ki bunu eyvan eyleyen de ben sualı dedim ki okusun tekrar eyleyin. Çünkü o ses yazısı eyvan konulanda onda artık gelecek. O da sual verecek, evet. Başka da sual verecek. Ona göre görürsek ben onu söylediğim gibi bir de tekrar eylesin. Evet, çünkü okunanda ne olacak? Ben söylesem niye değil etti? Hansı vaziyette değil etti? Hansı ardışılıkla değil etti? Bu başka söyler. Evet. Sizden doğrusular. Sizden doğrusular. Tekrar. Şahit. Evet. Size malum idi yazarlarım aslında. Yok. Siz maşında giderken şahsen özünüzün teşebbüsünüzle, sizin özünüz teşebbüsünüzle, tehmasının olduğunu bilmeden, bilmeden, onunla olan danışıklarının her an bir yazısı var mı? Mende. Değerli. Yok biz. Nazım'ın bir başında bir şey yok. O cevabı ben yapıyorum. Hayır, cevabı geliyorsun. Vadetine men diye. O bizi aparmak istediği cemaliyetin dümeni, cemaliyetin dümeni. Teması demeliydi ki Hazreti Kaysinci, Azerbaycan mehmanhanasında. Yolda ben dedim ki, oraya gelmeye, çünkü ben oraya maşın gitmeliyim. Ben maşın buradaydım, ben bu maşının eve gitmeliyim. Burada böyle sebep yoktu. Dedim ki, kaytolu genişliğin yandı düşün. Burada böyle sebep sizde yok, böyle sebep. Ancak onu da demirem ben size. Soruşuram, şahsen siz. Ben telefonumdan geçmiyorum. Ben de teknik olarak... Aparan eski. Aparan eski. Aparan eski. Aydın. Tamam, yaptım. Ahmet Ot, bir soru alacağım. Buyurun, buyurun. Ne için Nazım Abbasoğlu bu evliyette Erman'ın gün olur da olur. Ona değil, size telefon numaralarını belirtti. Kabul evliyette. Aynı günde de size alacaklar. Buradan bile malum olur şu. 4 ay giden istintakta ve 16 gün giden mahkemede bazı yoldaşların haberi yok. O günde de? Bazıları. Ayın ikisinden ben hem iktidai istintaktaki ifadende gösterdim, hem mahkeme iclasındaki ifadende gösterdim ve hem de bazı yoldaşların çok güçlü verdiği suallarına cevaplarında bir daha zaruri olarak vurguladım ki onların teyzeyi onlar yere yazdılar. Ben akşam evime gitmek isteyerken Azerneşin binasının kabağından keçerken Sukay Elbeyli eyleşti benim maşınıma. Təxminən o adamı maşından düşürdüm Əziz Bəy heykəli rayonunda. O maşınla yerini prezident aparatına çata-çatda, yəni sizin görüş yerinizə azcaca qalmış, bax o aradakı tipikdə, o ekoloji komitəsi olan küçədə mənim əl telefonum zəng etdi, götürdüm nazirdir. Və oradan başladım nazirlə danışa-danışa, düz yenili gəldim kuluqa. Azniyyətli kuluqa. Qısa cavabı budur. Məhz onu da verir mənə telefonu. O danışandan sonra mənə dedi ki, planla verə telefonu at, mən dedim ki, zəng eləsin. Bəli. Bəli. Düşünürəm, qarın ağrı danışmışdım. Keçin də yarıya qədər danışmışdım, aydın olmuşdum, dedim, hamısın məhzsin. Mənə əvvəldən verməmişdim. Yəni, məhz bu gün verdi ki, bax, bu telefona əgər mənimlə görüşmək fikrinə düşsən, bir daha qatırladıram. Nazirin məndən tələbi bu idi şu. Sən gəl mənim yanıma. Mən də dedim ki, ay kişi, bu bir oyundur. Axşam da. Dedi ki, nə danışsan, ey? Bunu hamı bilir. Terrakın söhbət gedir. Axşam
mı dedi, Çeçenler mi görüşmeli? Dedim, ay Cenab-ı Hazir, andolsun Allah'a, ay Çeçen zatı yoktu. Gene o yalandı. Akşam o kurbanla görüşüp, Çeçen'le yok, kurban Mehmetov'la. Hürriyet gazetini öde koydu. Aynen, aynen. İzah edebilirsiniz mi ki, ne için arzu edememişsiniz ki, Nazir'le olan söhbetinizde, 25 Yanvar'dan söhbet ediyoruz, Tehmatir Nuhruz'u ve Rıza'yı bir iştirak edemez. Bilirsiniz ben Rıza'yı bir tanımıyorum. Ben bilmiyorum Rıza'yı kim. Ama Tehmatir'i tanıyor. Ve artık dediğim gibi Günot'a ben Tehmatir'i diyenden sonra ki, vallahi çatmışam her şey var ulan dediğim gibi de ne mesele bunu diyor, ben siz ayrı. Tehmatir'in gelbetten gelmesi. Onları önce tesdik edeyim. Ben niye paltarımdım? Ben yüzü bir sivil onlardan keçip o tarafta yatak otağını yürüştüm sanmış. Görüş üstüne vaziyette. Ben sarhoş vaziyette olan adamım. Ama artık uca ora çatanda sarhoşluğu bitmeyi. Ben nazirin yanında durup diyebilirim ki bu tehmasın havalarını bildi ben sözüne. İnanın. Üz yüzden utanar değiller. Ben bunun yanında ben diyebilmeyeceğim. Ona göre biz dedik ki iki şirketten bir sorun. Lan sen. Sen mi diyeyim size? Balamın ölmüşünü. Anamın yoru hakkı. Ben ona dememişim ki, Çeçen geldi, Bozkurt geldi, terör edecekler, ne edecekler, ifademde de göstermişim. Anamın yor hakkı, ben ona demişim ki, söhbetimiz herhalde gelip böyle diyor ki, Tehmasuk diyor ki sizde hasetler, orada farklar, benim başımda bir ciddi fark yoktu, gülünce dövüşünde olan farklardır, askerler kaçır, biz zevk vururuz, Resul Gülü'ye gelir gülünce, söhbetim bundan sonrasında, o dedi ki, bana bir şey bırak, orada söyleyeyim efendim, prensin sizi kabul etmez. Dalınca mı ben buna sual verdim ki? Dalınca mı ben buna sual verdim ki? Tekemcem, anamın yoruk. Ben korkan oldu öyle. Ben ölümün ağzına girip çıkan adamım. Beni düz başa düşün. Ben ömür boyu muhabbi içinde olmuş adamım. Ben buna sual verdim ki? Ben Cenab-ı Hak diyor. Siz beyanat verirsiniz ki biraz bir terör ediyor falan ediyor. Yakin sizin de bir danlılar var. Gülümsedi böyle dedi ki, kilo bilirsiniz ne terdi? O öyle böyle bir profilatik terbiye. Nedir ki biz? Ciddi bir olar. Sözümüzden öyle çıktı ki ben 13 yaşında diyeceğim. Ece var dedi ki, bir kendini, iki kendini, niçin arzu edemezsiniz ki onlar tutulabilirim? Ben Tehmasib'in öz yanında Tehmasib'in utanırım. Ben Tehmasib'e derbilmezdim ki, öz gözünü içen ki ben ağzımdan sarhoşluğa göre seni aldatmışam böyle bir söz için. Tehmasib ise, burada üç niyet var, cevap var. Tehmasib olur onun diye. Yani sübekli cihazın diye. Kurban Mehmet onun diye. Cemalettin Ahmetoğlu'nun niyeti. Bu kişinin niyeti. Namık Mehmet'in niyeti. Balamın ölmüşüne, o bir balam ölsün. Eğer bu beş adamın niyetini artık uca prosesin geri şakından mene öyle mevumdu ki hareket ettiler ki grafındır falan yani. Beş adamın hiçbirinin niyeti birbiriyle uygundu. Uygunsa benim o çadırımla davası. Ev olsa daha okey. Hiçbirinin ödeme başı hiçbirinin. Ama niye bu gelip böyle vaziyet aldı? Ben ömrü boyu nifret edeyim adam. Ömrü boyundan tanımıyorum. Ben nifret edeyim adam o. Fırradan. Şişe, şişe. Söz çıkıp ağzına cevap ver. Ben böyle olmuşum. Ben onun oğlu da o gezinde. Sen niye başkasına değil lan bunu ki? Bunda Nuhruz da var. Seni bölgeden olmuş bunu. Ki. Ki sen hey. Nuhruz da böyle bir mevlat. Ki artık size değilim. Nuhruz özü defalarla 4-5 defa aramızda söhbət olur ki, gətdi o kaseti gətməyəni aparım dedim. Sən də var, valla sənin arxivində oldu. Mən onu bəhan edirdim ki, ay Noruzov, bilirsən arxivdir, gələk tökəsən, baxasın. Hətta özü də ifadəsində göstərdi, bir neçə dəfə mehmanxanada biz onunla yeyib içəndə bu hadisəyə qədər, ötələm, bu hadisədən də əvvəl bu, əl atıb telefonu ki, onsa söyləyiniz var da, qoy zəhvəm, valla mən onu dostum aparat işəmirsin, qızıl kimi olmalıcam, səninlə tanış olmaq istəyirəm. Bak o göz göze dayanmışım. Demişim Tehmasib başka bak işkimensin. Ne lazım diye. Hele herkese bir yerde işleyen oğlanı gelsin bizden işkimensin de tanış olsun. Araba tanış olur. Böyle böyle yakamıp tanışam. İndiyse Şahin Aliyev'i siz görmemişsiniz. Şahin Aliyev Allah'ın belası. Şahin Aliyev'i senin için hacıydım ona. Ki bu gene nerede senin ya? Ben mehsuna göre ki bir kısma köle yiyecek burada. Burada bir hırçılık olmasın. İzma bitse oğlum bununla. Ya getirmişim var vereceğim. Ama 500 bin dolara vereceğim ya prezidente ya. Ya gene de şey çıkıyor. Olan kasetleri değilken arzu ediyor, mesela değil. Bak bu kasetlerde senin özellikle nasıl bulunduğu var mı? Yatırıp ver, ver bakalım. Bunların içerisinde. Ver. Ümumiyette her hansı bir insanı müeyyen bir harekete göre, cinayete göre ifşa edebilecek bir mevlamak var mı?
Sonra bu sualı yerinde verilmiş sualı. Kısa var ya bu. Orada bəli, təxminən bir 1500 nəfərə bu dəqiqə keçmiş əməllərinə görə 243, 220 primdir və digər bu kimi hərbi cinayət maddələrinə cinayət işi qaldırmaq mümkün. Terror haqqı orada bir şey var. Qətiyyə, qətiyyə. Yoxdur ki, məlumat. Deyil, deyil. Bu terror tövbətlərdən çıxdı ortalığa. Mən ona... Mən kim prezidentə terror haqqı adlandırmışam ki, təkrar edirəm. Bu, məndən soruşanda ki, mən gedib prezidentə deyəndə ki, paseti gətirib çoxma, ciddi faqlar varmı? Yəni, Rəsul şeylə ciddi bir şey olacaqmı orada? Dedim, mən bir halda ki, mən buna 500 min qiymət qoyuram. Burada hər şey var, canım işi. O, vurub atasını yandıracaq. Demiş bunu. Bəli, demiş. Yüzdür, buna yalandır. Yalandan özümdən uğraşdır, demiş. Mən səmimi dedim sizə. Özümün müdafiə xarakteri daşımıram. Buna görə demirəm, mən bu işin nəticəsini də bilirəm, iki şeydən biridir. Ya, Respublikanın prezidenti deyəcək ki, basın onları dama, çox dəyəcək ki, zarafatmış, gələt edəcək, buraxmışsınız. Bunu kim gəlsin, sizin yerinizdə hətta Eldar müəllimdə əyləşdirək bu sözləri deməyə vacib olacaq. Mən özür istəyirəm, mütərəm olsun. Qanuna hörmətsizlik eləmirəm. Çünki yaranan situasiyada belədir. Bunu görməyən Azərbaycanlı kor. Mən də hələ ki, görürüm kor hesab edirəm. Üzür istəyirəm. Mən səmimi deyirəm sizə. İstintaqın ilk anından bu dəqiqəyə qədər mütərəm olsun. Mənim heç bir ifadəmdə zərrə qədər dolaşıqlıq, fırlatmaq falan yox. Niyə qurban verəliyim? Orada mən dedim. Niyə o belə deyir? Burada mən dedim. Hamısını mən dedim. Niyə məhz gəlib baxmışlar? Kim kimdən nə istifadə edir? O mu məndən nə istifadə edir? Mən də bununla, ya bu bunu məndən bu qonuşur. Arada bir. Bilirsiniz, mən bir dəfə yerə etmək istəyirəm ki, layiq meşin ağzını otarlıq çıxıb, cəmaliyyətdir, mənim təmmasın olur. Gəlir, Bakı qəsitəsinin yanına. Maşından düşdük. Burada əvvət indi sual da verə bilmir ki, sən nazirlə nə danışmışsan? Bunu istəyirsən, vəkil nazirlə təqdimdə danışıb, əvvətə maraqlıdır, nə danışıb, nə nazirlə, maşın, çünki başqa yerində bir sözə gələ bilmir. Ha, bu dedi ki, nazirlə danışıb, yasın sandıqı silah olsa, nazirin, bəs belə, deyib, oturdum mən başına deyib. Yaxşı, bu, hamısı zarafa deyib, sırası, demək ki, bu, içkili vəziyyət, bu, elə bu mani. Çıxış yolu nədir? Qarıya sənə məcbur edin ki, sən deyəsən ki,
Bak neden bu meydana çıktı sen dedin ki, ifade verdiğin yerde gafetler değilsen ki, ya meşhur bu çıkarırlarım, o hamişe bir asıl başlamak. Özüyle gezdirir. Ama bu defa Azerbaycan bilim parasına geldi, İngiliz'in Cemal Mansur Kası yanında yok. Burada bir şey ne dedi? Bir şey ne bu abi olsun kadar resim edildi, yukarılarına ilave edeyim. Ben efektan işi götürürlerse ana. Ayla var, uşak var, bunlar kalmadı var, gidecekler. Nasıl sen kula katıyorsun? Nasıl kula? Nasıl sen kula bak, karşımıza. Ben sana mı diyeyim? Ben yeni şey sarsayayım. Yolda diyorum ki, bu bir zarfa değil mi? Sen bak, bu bize gidiyorsun. Eğer siz diyen ki, sizin yanında söylemekler mazik, destek ederiz ki, şarkı dizisi ve ne vezetleri? Eşit diye termazik diyelim. Bu dedi ki, saç gözlerine ifadesinde... Bak eşit diyor, yok şimdi bak, ölü dedi, diğer yerde çıkıyor. Ben de bak ayırdım. Şu piyanonun dışında, bu bana okumduyuz. Afganistan varyantlarını danıştı, televizyonlarda, Vietnam'daki rolü buna danıştı. Yolda bir derdi yapmıyordu, bu bir termazik lazım, maşını çıkan araçlarına sınıf dersin. Modunlar, bir iş. Geldiler mi onu, çizim içerisinde de var. Ha, ekip bu modu yok, çizim içerisinde. Şaşım hoşladı vardı, o geldi beni apardı. Ya sen mecbur kamise desem, yolda çelik ki ben oraya gitmem, saplı maşını düşürem. Saşım bir şey olsun. Eki dur bakayım, ben bilmezdim ki adamı. Saşın sen bilmezdim. Ya çok şey öyle. Bilmezdim. Sen bize desem, Karaman'a basılacağım ben. Ya Karaman, Karaman'a basılacağım. Ne yüzüm geldi. Karaman'a basılacağım ki bu boyda milli tehlikesinin nazili düşük bir oyunun dağılımda. Yok Çeçen'e 300 bin verin, yok Çeçen'e 500 bin verin. Daha demiş ya götürün bunun falan yerinden kulağından turluyun o kamile görün, ne Çeçen'e bu? Targabat yediksiniz, Karaman'da basılsınız. Ya birinci yayın çaklar. Dur bir tane. Bir tane. Belki ben olmayan, cevap et de söyleyeyim. Söyledim. Niye olmasın? Ömer'le ölmekle açın ben. Çok karşıya gider. Kardeş çok sevdim değil, sonra olmayayım. Saat yarım. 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 Ömer'le bu mahkeme araştırması abiyeti geçsin diye, yani bizim bu... Yani ki evli düşüncemiz ardıza geçsin diye muhacimelerin bir kırılmaz mı diye ben çok ağır şey diyeceğim. Müşavvetliğin namına. Birinci güne hesabı yazarsın size. Nami Qabasoğlu təmirlen bir gün gelsin. Çünkü ben sualların 60 fazla saklamışam bu Elim Elim'le təmması ben. Benim 192 sualdan hala 40'ın vermişim şeye. Təmması ben. Yalnız yüzleşmeden sonra benim suallarım orada ki bütün materyal asılansın. Ben çok ağır şey. Eğer Nami Qabasoğlu dindirmeyecekse ben yine deyirim, ben vakillerime de, bana da vakil lazımdır da müdafiye lazımdır. Ben size indiyesi deyirim, fiyatı üçünüz, sadısı gözlersiz bu ayda. Ben kendimize indiyesi deyirim. Ama çok karşı, Nami Qabasoğlu, iyileşmeyin de Cemal Ahmet'e kurban ve temmazı. Ben hiç bir pozisyon çekilmesi deyirim. Ben vakillerime de karşı edeyim. Benim müdafiyeme geç yok. Hadimdir. Ben de karşı edeyim. Cinayet Prosesyon Mecellesi'nin mevcut kanunları esasında, mevcut bir maddesi esasında, Nami Qabasoğlu, İş üzere iki nömrəli şahit kimi siyahıya alınıb, Nami Qabasoğlu zəhmət olunsun şahit ismində gəlməyə etiraz eləsə, məhkəmə öz hökmünü, prokuror öz hökmünü mənə göstərdiyi kimi Nami Qabasoğlu da göstərsin, məcburi gətirmə haqqında qərar çıxarsın. İcrasını da tapışsın, özür dilerim. Aydın olsun. Gəlməsə, mən ifadə verməyəcəm. Götürün məni türlü izolyatora, diyabı ölçmüşsün. Bağdırılan bir vəsadəti mən müdafiə edirəm, bunun fikrimi demişəm və mən onun üzərində də qayıtmaq istəmirəm. Bəli, həqiqətən Namiq müəllim mütləq gəlməlidir. Bu məsələ doğrudan da araşdırılmalıdır. Həm mənim haqqımda olan bəzi fikirlər dəqiq öz yerini tapmalıdır, həm Milli Təhlükəsizlik Nazirliyi haqqında. Mənim onlara həm də əlaqəm. Əlavə olaraq mən başqa bir məsələ də bildirmək istəyirəm. Burada şahid ismində dindiriləcək Həsən Şirinov, Bakı şəhər yol polisinin reisi. Namiqdən sonra hamısı gəlir. Bir üstündə bildirik. Həsən Şirinov Pilavasta kaseti, həmin məşhur kaseti Qurban Məmmədovdan əhil alan və onu prezidentə çatdırmaq adı ilə Qurban Məmmədovun da ifadəsindən belə məlum oldu. Alan və onu çatdıran sonra da bu cür məsələ, bunun deyilə gəlib çıxan, yəni həmin şəxsi Pilavasta bu işdə iştirakçılardan biridir. Cinayət məsuliyyəti ilə iştirakçı olmasa da Pilavasta bu kaseti alan çatdırır. O məsələni də araşdırmaq üçün şəxsən mən indi o cür qoymuram məsələn ki, mütləq Nami Qabasoğlu gəlsin, sonra o gəlsin və yaxud ki. Amma mənə gəlir ki, təcrübə növbəti şahidlərdən biri, ilkin şahidlərdən biri dəsən şirmaq olmalı. Aynen. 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 Aynen.
Müterem hakimleşmiş. Ahmet olarak giyenler itikamda esas şahit Mahmud Abbas olmuş. Tehdit ki istintak organında biz mesela diyoruz işgaran meselesi. Mahmud Abbas olarak cemaatin Ahmet uzlaştırsın. Diğer müttehemlerin sesleri, yani Mahmud Abbas olarak tarafından yazılsa da müstesna ehemmiyeti, ilk defa malumat veren cemaatin Ahmet olarak güya sesi yazılır. Ne diyelim, güya. Bu, yani bunun yazılmaması, Allah uşak şunu da bilmez bunu ya, çünkü müzik tercihesi nedir? Müstesna ehemmiyeti, demeli, hadise var ile, böyle de zehmer var ile, malumat verir. Mesela bu boş şahs, hemen malumatı dana bilir. Ve onun o videoya diye, ya da gelse, sen aparılmasın. Bu absürt bir şeydir. Onun yönde ne kadar bu fark bizim elimizde yoktur. Ben karşıya birinci gün, Seher İzlasyan, Hamdi Kavbaş olsun, devlet olsun. En zamanda mülkler özellikle burada olsun ki, ufaklar tamamıyla birlikte araçlar ve onu geçiyorlar. Tamam. Ben Yukarı Mülafiyeti Kurban Mehmet Ullah Teyitler'in kasadıysa bilemem. Bu sadece olarak sultan araştırmasının ardında olayım. Ben o temin edeyim ki Mehmet Ullah'ı bir yaşım günlerinde. Ama burada da ardında olayım. Ben de hesap edeyim ki Mehmet'in karşısında vatandaşla nazirle beraber değil. Onun yeri mesela bir müdahale etmem. Mesela bir ekran var. Yaksın. Bir üzgüne kim İkinci de Namık Abbasoğlu. Cihazın Namık Abbasoğlu.
desin ki, ona informasyon, haber verir yoksa yok sonra. Belki gel bir yerde şimdi bana haber verin, ben artık razı edin burada. Biz Hasan Mağrubi'ye başkasına acet. Onunla da gel bu kadar. Aydın, aydın. Şey, sözlü dediniz. İcaz edin, nasıl adetim dedi. Hürmetli məhkəmə, çıxışları hürmetli səbir hürmetli faktoru. Mən ikinci dəfə məsul qalıram belə bir məsadətlə məhkəmə heyətinə müraciət edirəm. Keçən dəfə prokuror çox gözəl çıxış elədi və təkrarladı ki, bu məhkəmə özü may ayının 14-də sübutların araşdırılması hallarını müəyyən edərkən qərara alındı ki, İttihamnamə üzrə ilk növbədə sıra sayı etibarilə, yəni birinci Cəmaləddin Əhmədov, ikinci Qurban Əhmədov, üçüncü təmas Əhmədov dindirilir və eyni zamanda şahidlərin də dindirilməsi sıra etibarilə çağırılması qərara alınmışdır. Məhkəmənin muhafda qərardadır var. Yəni, məhkəmə özü qərarda çıxardım ki, birinci şahid kimi Mübül Əli Novruzov, ikinci şahid kimi isə Azərbaycan Respublikası Milli Təhlükəsizlik Naziri Namiq Abbasov dindirilməlidir. Mən xahiş edirəm, məhkəmə özü özünün çıxartdığı qərarda da əməl etsin. Əks təqdirdə mən vəkilindən imtina edirəm. Bunun gedirişinizlə, gücünüzlə olun. O məqramı da bildirirəm. Bütün kütləvi informasiya vasitələrinə də xahiş edirəm. Bax, məsələ də yazın, məni məhkəmə zalından çıxardın. Qaytarın Namiq Abbasovun özünün sərəncamına. 30 nəfər yox, 50 nəfər dubinkalı töksün mənim kamerlər üstümə. Nə bilir eləsin? Mən ifadə vermekten imkan ayırıyorum. Ama tekrar edelim, bu cür mübahisiyle bugüne kadar da siz bizi Namiq Abbasov'un damında sakladırsınız. Aydın mı? Bu cür mübahisiyle sonra hangisi məntiqəsidir ki, Təhmasin Oğruzov, Cəmaləddin Əhmədov ve Qurban Məhmədov qayıtın geçir Milli Təhlükəsi Nazirin İzaliyatorunu. Hangisi İsmail Azərbaycan'a məhduz kalsın? Hangisi İsmail Azərbaycan'a məhduz kalsın? Sakin ol, bəs. Hürmətli sədir. Bunlar hamısı aydındır. Bunu bak, bu da azadlıq qədəsində təzirə yeterli verir. Qurban Məhmədov məhkəməsə adlanan prosesdə mayın 26-cı hakim Milli Təhlükəsizlik Nazirinin Abbasovun məhkəmədə şahid kimi ifadə verilməsinə dair qərar çıxarıb və ona çağırış variyası göndərib. Ancaq Abbasov məhkəməyə gəlməyib. Bizim əvvəlki söhbətində o hələlik məhkəmədə tələb olunması üçün zərurət görmədiyini, əgər məntiqli bir söz deyilsə və onun şahid qismində iştirakını vacibə inandıra bilsələr, o zaman etiraz etməyəcəyini vurğulamışdır. Bu dəfəki söhbətimizdə nazir məhkəmədə iştirakının vacibliyinə hələlik onu inandıra bilmədiklərini dedi. Və cavabını oxuyuram sizə. Mən işlərin gedişini izləyirəm. Hələ qərar qəbul etməmişəm. Qərarı siz yox, Namiq qəbul edir ki, gedin getməyin məhkəmədə. Məhkəmədə bir-birinə zidd sözlər söylənir. Min cür məntiqsiz cəfəliyə danışılır. Heç biri ilə əlaqəm yoxdur. Gələcək Namiq Abbasov burada görür ki, cəfəliyyəti kim danışır? Qurban yoxdur Namiq Abbasov. Yaxşı. Əlaqəm olmayandan sonra gedib onlarla nə danışmalıyam? Fikirsiz. Namiq Abbasov etiraf edir ki, bütün əlaqəsi olmuyor. Yəni cinayət hadisəsi olmuyor. Məni saxlayırsınız burada. Yaxşı, məni saxlayırsınız, sağ olun. Təhmasi ilə saxlayırsınız, onu buraxın gəlir evlərdə, heç olmasın. Məhməd onun sözlərində belə çıxır ki, yox, hep, mən sizə xahiş edirəm, aydın zəhri, haqiqi adamsınız. Bu adam öz mövqeyini bildirir burada ki, mən məhkəmə getməyəcəyim, mən axıda gedəcəyəm. Mənə lazım diyor ki... Bizim əlimizdən qanun tədbir görür, nə imkanımız var, ona istifadə edir. Təbirə sonra xahiş edir, deyəsin, binanın yiyindən başlayır. Bunu getirmə qərarı çıxarırsın. Xahiş çıxarırsın. Buyur, Hasan. Möhtərəm açıqlar. Biz səhvələrlə burada bildirəm, sən bu Hüquqların dafi edin, Cəmaləddin Əhmədov, bir alaqda, burada oturmasının səbəblərinin altında oturmasın. Onun ifadəsidir. Bizdə ikinci ilə bir şahit yoxdur ki, təsdiq etsin ki, Cəmaləddin Abbasov, yüksə Cəmaləddin Əhmədov, Namiq Abbasova nə deyil və Namiq Abbasova nə təşkil edir. Bunu biz, nə ADK-sə yoxdur burada, arasından dəfələr nəyə bildirmişəm və deyilək, bu ilə yoxdur, həqiqətən var yoxdur. Məsələ burasında da ki, Namiq Abbasov burada gəlir, bura gəlir ifadə edir. Məsələn, Cəmaləddin Abbasov, Əhmədov verilən tam tamamilə absurd bir ittihamdır və onun biz təqsir olub olmamasını sübuta yetirə bilməyəcəyik sizlə birlikdə. Onun elə mən də çox tələb edirəm ki, Namiq Abbasov gəlsin. Bir dəfə sən də mədə edirsiniz, hə? Yox, deyim, bildirəm ki, qarım. Bir məhkəmə iclasının başlarında İkinci maddəsində prosesal məcəlləsində ikinci maddəsində uyğun olaraq sübutların araşdırılması qaydasını müəyyən edir. Və yadınızdadırsa da biz başqa qayda təklif etmək istəyirdik. A,
Ancak prokurorun sizin fikrinizi təxminləndirəndən sonra biz razılaşırız. Biz razıyıq, siz təşrif etdiyiniz qaydada məhkəmə iclası keçirilsin ki, həqiqət işlənən durumu başlanmalıdır. Ona görə siz də bu qaydanı qəbul etdiniz. 302. maddəyə uyğun olaraq elan etdiniz ki, biz iddianamədə nəzərdə tutulmuş qaydada müddəlilərin və şahidlərin bildirilməsi davam etməlidir. Qurban Məmmədov Cinayət Prosessual Məcəlləsinin 60-cı maddəsindən istifadə edərək müdafiədən, yəni müdafiəçi və Osman İsmailovun Süleymanın internetdir. Bu bunun hüququdur, bir əzizdir. Və biz bu məhkəmə iclasında şəxsən mən bir vəkil kimi iştirak etmək haqqım yoxdur. Əgər Qurban Məmmədov yenidən deməsə ki, mən məhkəmədə iştirak etmək. İkincisi məhkəmə hakimlər, yəqin deyən bəzi ki, nə üçün Qurban Məmmədov birdən durduğu yerdən müdafiədən imtina etdi. Qurban Məmmədov müdafiədən indi müdafiəçidən imtina etməsi, yəni Aslan İsmailovdan imtina etməsi, heç də müdafiəçinin hər hansı bir səhvə yolu verməməsi ilə bağlı deyil. Qurban Məmmədov kifayət qədər təcrübəli vəkildir. Və Azərbaycanda məhkəmə praktikasında kifayət qədər başı çıxır. Ona görə bu yola əl atır. Bunu nədir? Bunu şəxsən Qurban Məmmədovun məhkəmə zalında bu gün baş verən qanunsuzluğa qarşı bir etiraz əlaməti kimi bu müdafiədən etini. Deyim nə üçün? Möhtərəm hakimlər, məşhur Ağayəmin işi üzrə mən vəkil kimi çıxış etmişəm və orada əsas şahid Sürət Hüseynov oldu. Və məhkəmə heyəti hörməti hakimlər, sizi kimi bizə hər gün deyirlər ki, biz şahidləri dindirək, və gətirəcəyik, gün dindirib gətirəcəyik, sabah dindirib gətirəcəyik və cümlənin düzündəricisi, biz şahidlərin demək olar hamısını dindirmişik, artıq Sürət Hüseynov məhkəməyə cəlbəsində ehtiyac yox. Möhtərəm hakimlər, bu məhkəmə iclasında da sizin tərəfinizdə, bizim qarşımızda belə bir həll olmaz dilemma qoymaması üçün, bundan məhkəmə bu tədbirə alınır. Və mən də onun səbəbini də sizə deyirəm ki, bu nədən ötür? Ona görə ki, iş üzrə, həqiqi mənada bu işin əsas kökü sayılan şahid Namiq Əmbasov. Və mənim bir şey təzim edəcəklər ki, Namiq Əmbasov qəzetdə müsahibə verməyə vaxt atmır, məhkəməyə gəlib ifadə verməyə vaxt atmır. Bu bir. İkinci, mən o müsahibəni ancaq və ancaq Azərbaycanda məhkəmə hakimiyyətində bir hörmətsizlik kimi qiymətləndirəm. Əgər belə olmasa, Namiq Əmbasov verdiyi intervyudə elan etməzdir ki, mən hələ məhkəməyə gəlib gəlməməyim barədə qərar qəbul etməzdir. Mühtəmə hakimlər, siz qərar qəbul edibsiniz. Yəqin göndəribsiniz məhdudlar, yansı yolu. Hər halda göndərilməsə də ki, Namiq Əmbasov keçən həftədə eşidir ki, dəvət olunur. Onun görə xahiş edirəm bu ərəfədə. Əgər məhkəməni təxirə salıb, gözləyəcəksiniz, sana biz oturub, mən şəxsən, oturub gözləyə bilər. Yox, ifadə! Həsən Şirin danışan, Həsən Şirin ifadəsində başlayacaq, sırrı mən məhkəməni tərk etməliyim, onu görəm. Mənə bəşir lazım olmalı. Mənim mövqe ancaq bu məhkəmə zalında müddəhəm Qurban Məmmədovun mövqeyindən asılıdır. Mən onun iradəsində heç onu bir duya bilmərəm və məhkəmə zalını tərk etməliyim. Var. Təmasında söhbətin mediyası məhkəmədə var. Pəsdə baxıb görsünlər, həmin söhbətə təhlükəsizlik şurasından çəkilirdi. Onlar hər üçün əvvəlcədən razıda gəlib bu sözləri yazdırdılar. Elə ona görə də bu kimi məhkəmə başlanmalıdır. İndiyə qədər müttəhimlərin, xaidlərin ifadələri dinlənirdi. Müttəhimlər hələ sorumsuzluq olunmayıblar, heç nə ayrılmaşmayıb. İndi-indi müəyyən məqamlara aydınlığı gətirməyə başlayıblar. Mən bu prosesə yeganə şahid deyiləm. Məndən başqa, orada 30-dan artıq şahid var. Əvvəlcə hamısı dindirilsin, əgər sonda belə bir zərurətli olduğunu görsəm, məhkəmə girəcəyəm. Hesab edirəm ki, şahidlər dindiriləndən sonra hər şey aydınlaşacaq. İfadə verməyəmə, ehtiyac qalmayacaq. Təkrar edilməyəndə nə var? Sözü qulaq başlayam ki, məhkəmənin qanunları sayılır. Konstitusiyada açılar, konstitusiyada... Üzr istəyirəm. Bu nəticəyə gəlmək olur. Sayı sayılır. Nə tərbiyyət? Konstitusiyaya yazılır ki, hamı qanun qarşısında qarala gəlir. Əgər Həsən Şirin məhkəmənin sayıb gəlirsə, nə üçün Namiq Əmbasov gəlməsin? Qalışdan tanrı olur. Həm də söhbət məhkəmənin saymaqdan getmirmək istəndir. Mən nədən müdafiə olunmalıyam? Yalan informasiya göy vermişəm. Gələrdə bunu sübut edərsiniz. Gəlsin, mən paraqayı da demirəm. Sayıb görəndən sayıb, qoyucu da bayan
Konstitüsyon saymıyor bir tane Namık yazdı. Konstitüsyon ki her gün tapta eden adamlar var bu ülkede. Namık benim soyu getmelidir. Namık benim yarım, bana iddiam veremelidir. Hasan Şirin'in ifadesi bana kıyırmak, beratma oran ifadedir. Benim bu ifadelerinizi istifade edemeliyim. Gerek evvel, bana iddiam ifadesi verirler. Namık Abbasov burada suud eyler ki, ben ona informasyon vermişim, sonra dedi ki Hasan Mahalı, ben ne inanmışım? Aydın. Zor karış verin, mahkeme düz yapar. Aydın. Yaxşı. Ben de yukarı yukarı kurban namazı ben Zakir Aslan Bey'in işçilerle tam kalmayıp razıyam. Biz kesinlikle de karar verdik ki ardıcılığına şahit edindirilmelidir. Bu ardıcılıktan başka. Burada bir mesele var ki, ola bilsin ki Namık Abbasov yani ifade verildiğinden sonra, her haber verilme faktörü tesdik etmeyinden sonra karar şahitlerin dindirilmesi yeterli olmasın. Ona göre bu zerrede Namık Abbasov'un ardıcılığına dindirilmesi. Ben önce de kurban namazı dediği şeriyem, eğer bir de devam edecekse onun terabini tercih etmemiz lazım. Mahkeme 10 dakikalık fasıl verilmiştir. Bunun için mahkemeye geldi. Bunun için sağlıkçılara destek vermişim. Eyni zamanda bu fasiler müddetinde mergen istihdat davranışlarında mergen organlarından derece sağlamışım. Şimdi siz de benim başa düşürüz. Elə məsələ var ki, mahkeme onun öz səlahiyyəti daxilinde həliyiniz. İmkanı daxilinde mergen qaydaları. Ancak elə şimdi özünüz de tercih edirsiniz ki, onu ben müəyyən kanallarla, müəyyən yukarı təşkilatları vasitəsilə onun gəlməsini gələməkdən. Buna da ben çıxmışam, söz de deyirdiler ki, bu məsələ indi günün ola bilsin ki, ikinci yarısında, ola bilsin ki, sabah əvvəl olmuşsun. Bu məsələni demək, həll etmə mərhələsindədir. İndi buna görə də gəlir belə danışaq. Hamımız təcrübəli, alim təhsilli, müşünasıyıq. İndi Həsən müəllimi şirin olub dəvət edilmişim məhkəməyə. İndi rəva bilərsinizmi ki, məsələ onun, deyək ki, bunun şəxsiyyətini bura dəvət edəndən sonra tezdən onu qaytararsan, bu məhkəməyə də, özünə də, onun özünə də hörmətsizlikdir. Mən belə gəlir ki, Həsən Şirinovu biz dinləyək, heç bir şey qıla bilməz və sizin o qaldırdığınız məsələ var ha, mən o sizlə razı. İndi Abdettin müəllim, fasilədən sonra özünüz də görəcəksiniz ki, nəsədir? Mesela belki de müstakam olur. Buraya gerekçeyi belki de hürmet edemeye tamamen borcudur. Ve sədrin de verdiği zahat bana şahsen sami təsir bağışlayayım ve ben de görür ki o özünün imkanları daxilinde çalışır ki Nazir Namık Abbasov məhkəməsini gəlib dinləyirsin. Ve biz sədrin, sədr geriyənin də təklifini mənə verici nəzərə almalıyıq. Sabah ki izləsa qədər, bugünkü şahidimiz kim olsa dindirəyir. Amma sabah, əgər Namık Abbasov burada olmasa, onda müttəhimlərin sözü qüvvədə qalsın. O qalan nəzərə əllə, müttəhimlər əvə bilər, biz işlək edirik, bizdən müttəhimlər biz çıxırıq. Sağ olun. Sağ olun. Müdürə başında mən bir daha təşərrüma özümə borç bilirəm ki, mənim mövqeyim ancaq Qurban Məmmədovun mövqeyindən asılıdır. Ona görə hesab edirəm ki, Qurban Məmmədov burada kifayət qədər əsaslandırdı. Nə üçün Həsən Şirinovun dindirilməsi, məhz Namık Abbasov dindiriləndən sonra olmalı. Ona görə ki, Qurban Məmmədov Namık Abbasov dindirilməsində ona qarşı hansı ittihamlar irəli sürüldüyündən sonra buna uyğun olaraq Həsən Şirinovla dindirilməsində öz suallarının cavablarını vuracaq. Və mən hesab edirəm ki, məhkəmə prosesi sabaha qədər təxirə salınmalıdır. Həsən mənim indiqalı, o özünün mərfətini, məhkəməyə olan hörmətini göstərib gəlibdir. Lazım olan bir də özür istəyərik, elə burdan da mənim. Mən özür deyəcəyim, hamurdan. Bağışlayın sizi vaxtınızdan ayrıq dəvət elədik. Gəlib sabah dindirməni davam edəsiniz. Baş gözləyəcəyim. Nurman Hüsədi, burada ayrıca həbsdəyik. Bəlkə mənə siz əzə vəziyyətlə hamı görüşünüzü aparırsınız, qarşı ətrafı iş keçsiniz. Həsən Şirinovdan şəxsən mən özüm üzr istəyirəm. Yoldaş
başlarlar ağzını üstüme hazır olur. Həsən məhəllə özünün hərəkətini göstərdi ki, məhkəməyə hörmət edir, qanunlara tabi olur, savcısı gəlir, bir gələn onu da gələr, narahat olmur. Ona görə də yenə deyirəm, Nami Qabasov ona bizim gəlsin, burada desin ki, heç mənə bu məmur verilməyib. Yəni cinayət haqqının məmur verilməyib. Və siz dərhal atıb buraxasınız, biz əsas şunu götürür olmaz. Mən çox xahiş edirəm, gedən zaman bizdən gedir, ömür bizi götürür. Təxirə salın xahişəm, bir ay, iki ay, rəsulların varlığı ifadə versin. Ondan sonra bir şahidəmə irad edirsəm öz tərəfimdən. Deyərsiniz ki, bunlarda niyyəti var. Məktəbin pəyədə daşıq olsun bu. Mən istəyirəm, öz fikirli fikirli. Raporluğun verdiyi, mən dəhərlər mən izah edəmişəm, yer də izah edirəm. Əgər Namit Abbasovun dindirilməsi zərurlu olmasa, onu heç iddianamaya da şahid misallandı. O dindiriləcəkdir. Dindiriləcəkdir. Lakin Həsən Şirinovun ifadəsinin ondan sonra alınması barədə Qurban Məmmədovun, onun müqadəsini, Cənab İsmailovun göstərdikləri mənə elə gəlir ki, mənim fikrimə görə. Mesela bilirəm ki, bir o qədər əlaqəli deyil. Niyə görə? Həsən Şirinova hər halda Kilay Sultanda verdiyi ifadəsindən tanısını iddiaiyyətlərdə, müddəhimlərdə o Qurban Məmmədovdan olan söhbəti barəsində ifadə verir. Onun Namik Qafasovla ifadəsinin hər hansı bir formada bağlılığı məsələsini mən görmürəm. Qurban Məmmədov. İndi öncə gələr orada danışar, sizin olan söhbətinizi, siz tanışsınız onun ifadəsində. Sizin dediğiniz şeyleri o təsdiq edir. İfadəsində təkrar-təkrar baxmışsınız. Mənə elə gəlir ki, bir o qədər əvvəlləri məsələləri siz əgərləri hesab edirsinizsə ki, Namik Abbasovun ifadəsi nə əvvəlidir? Bu hissələri əgər siz hesab edirsə, mən təkrar deyirəm, mənim fikrimə görə ifadəyə baxmışam, onun ifadəsində oxumuşam, belə bir şey yox. Bu heç bir yerdə demir ki, mən frantiyyətlə bağlamışam, filan, bir hərəkət olubdur. Ancaq sizinlə olan söhbətləri var. Ona görə də mən hesab edirəm ki, bundan sonra da ola bilərlər. Bu Nani Qafasov məhkəmədə ifadə verməsi üçün bütün tədbirləri görəcəyəm. Mən öz verilmiş hüquqlarım dairəsində buna söhbət ola bilmək. Ancaq şahidlər gələcəkdə ardıcılığı gözləməkdən ötürürlər. Siz də bilirsiniz, bu birinci məhkəmə prosesi deyil. Minlərlə beri məhkəmə prosesi görürsünüz. Şahidin biri günləri, biri talab gəlir, ardıcılıq olur. Gəlin o qaydanı gözləmək prinsipində biraz işimizi biraz necə deyirlər, açılım deyirlər. Hər yada həyatın qarına uzun olacaq. Çünki bilirsiniz, adamların biri burada olur, ola bilər ki, sabah burada olmaz, neçə adam bir gün olacaqdır. Bu növdəni de bilirəm. Ancaq mən hesab edirəm, mən fikrimi deyirəm. Bizdən asıl olan bütün tədbirləri görəcəyik biz, görəcəyik. Sual cavab məsələsində özünüz də fikir verirsiniz, nə qədər istəyirsiniz, vaxtınız da varsa, aklınız da var. İnsan taleyi həll olunur. İstər istəməz, istər istəməz. Buna heç bir məhdudiyyət qoyulmur. Mənim təklifim, çünki vəsadət böyle oldu. Təklifdir, amma dedikləri təklifdir burada. Mənim təklifim oldu ki, dindirək şahidləri, dediyiniz adamın, şahidin gətirilməsi, məhkəmədə dindirilməsi mütləq təmin olunmalıdır. Bunun için bir tədbir də görürük, artıq. Mən insan edirəm ki, mütləq bu adam dindirilməlidir. Və bundan sonra da siz demişsən, işinlə, hələlik kifayət dediğim kimi, nəticəni mən əvvəldən də deyənlərəm, sonra da deyənlərəm də bu saatları, siz də onu bilirsiniz. Bundan sonra həll edəyərik. Bəlkə də onun ifadəsindən sizin ifadəsindən əlavədə başqa şahidlər çıxacaq ortaya. O da mümkündür, sağlıq dindirilməlidir. Mən o da təşkil oldu ki, məhkəmə prosesini davam etdirir. Şahidlərin gətirilməsi təmin olunmaq şərtidir. Bunun üçün də hörmətli sədrinə müxtəlif nə müdafiəçilər səlahiyyəti deyil, onların imkanından xaricdir bu. Bu sədrlik eləyəni və dövlət qanunçu kimi mənə vəzifəmdir, biz bunu eləməliyik. Mən bunu deyə bilərəm. Söz deyirəm, təkrar söz demək istəyirəm. Mən prokurorun dediyini tamamilə razı vermək istəyirəm. Yəni, başa düşürəm sizi, mən vəkilərim özüm dindən eşqə uğuşam, şahidlərin gəlməsinə bağlı. Amma açmaq istəmədim, açın deyirsiniz ki, yəni, nə əlaqə, siz də bilərsiniz ki, nə mühüm bir məqam var. Məsələn, Nami Qabasov, ayın 5-ci ildə kaseti götürdü buna. Mən kaseti demişəm ki, 4-cü ildə Həsən Məlum. Həsən Məlum ifadəsində var ki, mən 6-cı vermişəm bu kaseti şeyə. Nami Qabasov. Belə çıxı ki, mənim verdiyim kaset yox, başqa hansısa bir kaset.
ayın 5-də çatıb Namiq Abbasov. Yəni bunların ifadəsi içərisində ziddiyyətlər var və yenə deyirəm. Ola bilsin Namiq Abbasov gəlsin, mən istəmirəm belə çıxan obrazını da göstərəm burada, ya yersiz təşrif verə bir adam kimi olam mən. Mən qanunun adını istəyirəm ki, iddiam düz getsin. Bəlkə gəl bu dedək ki, mənə yanıb verməyib. Bəlkə gəl bu səhvin etirəm edək ki, bala, ayıb təhrim asıb, sən bala başqa qatır, mən üzr istəyir, günahkar mənəm. Ağa beləmsə olmaz, gelsin sonra. Mən çox başım, öyle bir günə bir şey olmaz, sor başım. İzləmə günə bir şey olmaz, mən razıyam. Valla, o ilə dostmağa razıyam, ama gəlsin. Mən prokurorlara əyinən tam razıyam, sizinlərə əyinən tam razıyam. Qurban Məhəmmədə başı qeydir. Orada elə hüquqi, elə nüanslar var ki, mən aşıqdan Qurban Məhəmmədə, vəkillərimizdən də. Bax, o nüanslar açılmaz. Çünki orada dəftəxana qaydaları var, sənədlərin göndərilməsi qaydaları var. Bu haqda Nazirlər Kabinetinin qərarları, bunlar hamısı sözünüz yaşlı üstü pozulub. Məhkəmə prosesində Milli Təhlükəsizlik Nazirliyi tərəfindən şat edilir, belə oca desək, izlənilir. Ona görə də o tərəfin verdiyi ifadələr biri digərinə ziddiyyət təşkil edir və ziddiyyətlərin əlindən bezi vardır məhkəmə. Bunu mən təklif edirəm ki, bax o məsələləri Qurban bəy, biz örtülü saxlayaq, deyilir, əgər lazım olarsa, sonradan biz Həsən müəllimə belə zəhmət verməli olarız, yəqin ki, bizi bağışlayar. Bugün o sual cavabı açmalı, deyilir, bu fabulatı danışaq Həsən müəllimə. Başqa təşkil edirsiniz, buyur. Mən Can Baladın Əhmədovun axırda gəldiyi rəy mən də bir şey olur. Nüanslar var ki, bəlkə də doğrudan da nüans məqsədə özüm. Amma Həsən müəllimin bu gün gəlməyi, yəqin ki, o işdən, şəraitdən dəstə olaraq işlərə də məyətası da verir, müəyyən vaxt ayırsı üçünə. Ona görə mən başladım. Şəxsən mənim sualım var, mənim sualım və mənim bilmək istədiyim qətiyyən Namiq Abbasovla onun kaset məqsədini bağlayıcıdır. Buyur. Ona görə başlayırım. Yaxşı. Cinhan ay neçəsində? Yanvar. 26 yanvardır. Anadan olduğunuz yer? Naxçıvan. Naxçıvan Respublikasının hansı rayonu? Babəhrayonun Cəhri. Babəhrayonun Cəhri kəndi. Təhsiliniz? Ali təhsil. Ali təhsil. Ailəli? Ailəli. İş yeriniz? Dövlət çox. Bakı şəhəri, yol polis idarəsinin rəisi. Yaşadığınız yer, yaşayış yerini saradın ünvanı. Çobanlara yetti. Bakı şəhəri, burada Rüstəm küçəsi 163. Bakıstada orada, Bakıstada. Yox, Bakıstanız. Bakıstada orada. Buranı da deyiz də. Demək, Bakı şəhəri, Rüstəm küçəsi 163, mənzil 163. Nəzərdə. Aydın. Bu
müttəhimlərlə qohumluq münasibətiniz adınız yoxdur ki? Belə yürüməklərlə, bu üç nəfərlə, Əhmədovla, Məhmədov, Qurbanov, Əhmədovla, Qurbanovla, qohumluq, Ya kimin şəxsiyyətə dair əlavə məlumat yoxdur ki, əlavəsi? Sonrası, Qurban Məhmədov olaraq bizi gətirir. Məsələ ayın 4-də Məmmədov Qurban sizə nə vaxt saat neçədə zəng edib və siz kabinetə nə vaxt gəlib və söhbət nədən gedir? Bu mövzudur. Ona xahiş edirəm, işinizlərdə suara olmasına, yerlən sözündə nə qədər, nə bu yerində hamdur olacaq. Üç məhkəmədə çıxdırdığınız var, cədən zahirin olası işləyəmək edə tapıdır. Bunu qaydana qədər olmaya bilərək, yalnız ondan ne bilərək? Bunu qaydana qədər olmaya bilərək, dördündə nesəsində sən gələdi şübəs. Dördək bu posiyyə məhkəsində bunu saxlayıb. Dördü fevralda. Dördü fevralda. Bəs başlı saxlıqla mənə qeyri-qanunlu, qanunlu, qanunlu, mən geçirəm. Narasın ki, mən edirəm, belə əşkən zarfı, dedir ki, onu vermək üzrə. Cəhətli görür, danışıqda belə başa sürdü ki, nəsə kaset var, nəsə dövlət təhsilçəsi nəzirlə bağlı nədir. Sonra bunu söhbət belə tutardı. Səhərsə o kasetin götürülməsi ilə bağlı materiala gəlib, onun protokol yazılmış, protokolu izlə edəndə, Həmin məsələlə bağlı protokol, konkret söhbət düşəndəki kaset barədə, amma kaseti götürmək üçün belə razılaşıb, onu kaseti götürmək. Onun üçün də, dedi kaseti izlər, getdi yerdə, kaseti verdi mənə götürdüm. Göndərdim ayrı. Və göndərdim, haftada orada var, məhsusunun tapısının rəsmə olaraq. Demək, saat neçədə gəlmişdi, sizə nə vaxt zəng edib Qurban Məhmədov? Axşam. Qayət saxlayıb da onları bundan mələdər. Sonradan bax, bu konkret olaraq bu kaset barədə konkret olaraq hansı məlumatın unudulması sizə açıqladı? Nə dedir konkret olaraq bax, kaset barədə? Yadınıza sala bilirsiniz. Bunun məzmunu bir mahiyyəti. Dövlət təhsilçisi nazili bunları təhqiqat hazırlayır, prezidentə qarşı. Və onu mən ifşa etmişəm. Belə bir şey deyir ki, yəni Qurbanlarla da ifşa edir. Prezident söhbəti olanda dövlət söhbətində, dövlətdən söhbət edəndə mən maraqlandım, onu şübhəsə edirəm. Ona qədər mən elə bir şey vermədim. Söhbət də qoyur. İndi o kasetin götürülməsi məsələsi necə oldu ki, məsələn, həmin anda o kişinin qəbulunuzda idi. Onda o kaset onun üstündə yox idi ki? Yox idi. Konkretə söhbət olmadığında mən də maraqlanmışam. Səhərsə o söhbət maraqlanmışam, həll olunanda, araşdırılanda. Necə oldu ki, məsələn, o kasetin sizə verilməsinə o etibar etdim? Nə mənada o sizə təklif edirə sözdü? Deyirəm, özü deyirik, yoxsa siz deyiriz bu kaseti siz götürəsiniz, müəyyən yerə çatdırasınız? Mən də özü də razıdır, özü. Heç çatmadık gözüm. Belə bir şey var, mən dəyərdim. İndi siz o kaseti harada götürdünüz? Harada evində götürürüz, kabinetinizdə götürürüz. Evində. Özü dəvət edirlərdi sizi. Yox, mən qarşıdakı əşək evində gedirəm. Bu kasetə baxmamışsınız siz? Baxmaq istərdik, tamam baxa bilmərdim. Onun yaşı onlardan da, maraq edəndə. Həm ona zəhvət olur, həm mənə zəhvət olur. Baxa bilmərdik, baxmaq istərdik. Cavabısın. Nəsə götürürüz? Bir sözdən kasetin nazirini mən söyləyəm.
İndi Qurban Məmmədov o kasetin hara göndərilməsini sizə konkret olaraq dedim, ünvanı edin. Bəli, o sağ olsun ki, kaset çatmalıdır. Prezidentə çatmalıdır. Siz ona söz verdiniz ki, bu prezidentə çatacaq. Dediniz ki, çatacaq. Bəs sonradan siz onu hara, hansı ünvanı göndərdiniz? Özünü çatmalıdır, prezidentə ən yaxşı qataşdır, özünə hazırlığı göndərdim. Gördüm ki, orada söhbət kasetlər yazılanma yazılışı olmaq. Başlıkçı alı da yazılmış. Nasip vurduk böyle yazılmış gibi. Gördüm ki bu konkret söhbət çıkıyor. Hansısa acilikten asılmış böyle. Ama ki de olur. Burada tercih olarak gönderdim. Aynen. Aynen. Demek ki söhbətiniz olur ayın 4-də, kaseti göstermişiz ayın 5-də. Evet. Değil mi? Bəs neçəsində kaseti siz göndermişsiniz? Kaseti gönderdim. Rəsmi olarak ayın 6-da. İndi o müddətin bir qədər gecizlənməsi səbəbi nə olub? Məsələn, həmin gün gecizdir, həmin gün gecizdir. Hazırsa yerəm. Günün ikinci yarısına iş vaxtı vaxtı. Ona görə qaldıq və dedik, məsələn, tərbiyyət olsun, mən həmişə özümdən asılı olur bizim işimizin bir saat hansı iş, hansı göstərişin arası olur. Ona görə bizim işimizi xarakterlaşma olaraq qaldı, çatda bilməmiş. Aydınlıq. Sonra da sizin Qurban Məmmədovla heç bir söhbətiniz olmadı ki, zəng eləsin o kaseti verəndən sonra. Heç bir söhbətiniz olmadı. Aydınlıq. Kimin sualı var? Şirin o var. Şirin o. Dəyinləşdirin. Vah məsələsi ki, sizin yanınızda zəng edir, sizin iş yerinizdə zəng edir. Mümkün dairəsində. Vaxtı dəlilləşdirin. Təxmini də olsa, axşam saat 6-dan sonraki vaxt axşam hesab olunur həmişə. Bu vaxt mümkünsə dəlilləşdirin. Onu dəlilləşdirin 6-dan sonra. Saat 6-dan sonra. 2 saat 6, 7, 8, 10, 10, 15 vaxtları da var. Bəşə də gəlincə, saat 6-dan sonra. Zəng eləyəndən sonra gəldi, vaxt çox çəkdi. Zəng eləyəndən sonra gəldi. Sizə zəng eləyib deyəndə ki, yox, o işçiləri qanunsuz saxlayıblar. Zəng eləyəndən sonra 15 dəqiqə, yarım saat qədər sonra gəlir. Gəlir. Dəqiq vaxtı deyəndən sizə? Dəqiq təxmin 600 dolar. Niyə deyir? Ona heç o qarşıdı, dedir ki, bəs. Yarımsa babası bir yarım saat durduq, söhbət edək. Dedir, bəs. Niye çeksin? Bir tavak çeksin. Ailesini yiyecek. Siyahınızda başka da olur mu? Ben şimdi bir an olur. Sağ. Ailesi iş vakti görecek. Ya teyzeş edilir size göre her şey. Akşam. Bu işin yavrumda zeytin. Sağlı da yapacağım. Sana aldı. Bu da fazla dayak taşak. O lazım. Ben de yaşamı da belirlemişsin. O qeyrətçilər burası yaratdı, siyasi başlarına bir şey deyir ki, bunun var. Yanında var. Yanında var. Yanında başqa əməkdaş olur mu? Ya kim olmaqdan sonra hər adam olsun, öz işlərindən olsun. Mənim yox, həmiş adam olur, kim yox. Qurban Məmməd olsun yanında olan. Çox adam olur, ya oğlum, yanında olur. Yanında aşağıdınlar. Mən evet, yanında adam olanda bende hemşe kavgası olur. Bir gün kavgazlama karakterinde değil de hemşe kimhan sormara kandığını kalkmıyor. O da bir şey olmadan bir süre iş vaktine koyar ben. Neye bir yere gitmek için yanında adam gelsin, tenkit edilesin iş vaktine durar da olur mu böyle bir şey? Konkret bir yerde yanınızda Nesimi dayanmış, Dövlət Tərkiyyatlı Kürtəti Şöbəsi sorur mu? Haa. O olub yarım, ne dəfələ? Haa, deyir, yasa getmək üçün gəlir, sabah sülgəsi var, gedək, gedə bilmək. Ola biz o vaxtı olacaq. Qurban Qurban Qəli Daşəli olası sizin adına. Olub yarım. Ne sana olacaq? Ama dayak diyebilirler, o sürpete karıştığı yerden ama bir şey. Bu ayak sürpete oturmak, her şey dayak.
istəyirəm. Bu belə gerçək sefatı mayaşın konuşmadı. Neden söylesin? Onun için de sadece yanımda bunun ve yanımda ayrı olacağı. Onun için de yanımda olan adamla kaçıyor. Şimdi adam giren de sefere karışmadı. Onun için de ben de gerçek başa çıkmadı. Hemen günü bu kaseti vermek için veya da siz ondan almak için müəyyən bir hərəkət olunmu, cəhd olunmu ki, bax, ya siz deyəsiniz ki, gedək mən kaseti görmüşsən, ya öz dedin ki, sən gözdə gedib gətirin. Ümumiyyətlə, həmin dördündən söhbət edir, siz deyil, dördürür, deyil mi? Dördündə söhbət daha kompleks ayrı olmalıdır. Səhəsi protokol həll olunanda gələndə, söhbət tutmaq açıqlandı, rahatlıq olunanda, başa düşür, orada nəsə ciddi məsələ, ciddi ilə namazdır. Özü də bir şərtlə gələn, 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 ama yok ki bu adam prezidentin mövqeyinden çıkış edilir. Böyle de çölünlü olarak çekti, kaset edildi. Evinde geldi. Oralarda olduğunuz vakti kim geldi çıkıp oraya, başka adam geldi çıkan olur mu? Tamam. Ne şey var? Evin adamı olur. Başka bir adam olur. Rahmet'e bile bir şey var. Nurettin Mehmet'i geldi çıkıp. Kapıdan çıkanmazdı. Yok, böyle kadar bir pazarda bir ödün yetmezdi. Olur mu? Yani o adam var. Bak orada olan bir ödün, ben orada. Bak bakmaya geç orada. Namık abası oradan söyledin gibi olsa, yere yaşı ilerleyiz, sen marmur ilerden sonra değil. Namık marmur bittiğin zor, ben sen marmur tedir devlet edeceğim, merkeme fark ediyorum. Orada ben şeyle dertleştirdim. Cizlerlesi yani öyle bir ciddi şey yok ki ya sen kardeşin yaman cizler. Ben orada olan bir tarafın ama evden. Sonradan gelme adamı oldu. Ne oldu onu işin geldi. Bir patente bakayım ben. Buradan çıkan Mahmet'inde anında doğrudan anında Zuhal-i Mehmet'e geldi. Bu nasıl bu? Onun manası var. Sonra sizin götürdüğünüz kasetin üzülük gözükmek veyahut da ki gözüklüğü var olan yokluğundan onda artır. Bu barada ne derlerdi? Kasetin üzülük köksüzü nasıl ortaya bir var. O bizden de bak bir de şey gönderdiğim gibi. Onlar da ne için gönderdi? Aynısı da veriyor, kanalıya da veriyor içine. Bir de seni gönderir. Onu çizler. Zorlanlar da onu. Böyle bir çizdiği çerçeğinde verir. Bu da için ben işe yapmıştım. Ben çerçeğim diye şeyden kaçırsa bunu görüyorum. Ve mesela ki bunu evvel bir yerde öyle bir formada dedi ki biz burada böyle tercihlerde böyle bir adet bir hat mı yaptı? Sonra da gördüm ki bu da ciddi mesela. Ondan sonra daha az. Bizim ibadete vakit ben okurdum, ben okurduğum vakitler üzülü şartlar dediler. Orada ben onun için burada bir dilekçe yok ki, onun için burada dediler. Onu demiş mi? Onu demiş bu hafta mı? Sadece sıra, bir sıra bağlı. Şimdi bir kere bir mesela de bana kutlara söyledim, arkana söyledim ne diye. Sizler de her şeyin ki onu siz özü kapattınız. Siz her şeyi bir tercih etme hakkınız. Prezidente bize sattınız. Kurban Mehmetov'la köpetiniz birinci de bu gayi işçilerinin, dövbet yolkosu işçilerinin hareketinden şikayete gelirken çok çekti oturmağınız, bir yılda köpet edememiz. Abi sen yanımda. Gel çıktı gelip, ondan sonra beşinde tekrar kurban Mehmet gelmişti, burasının yanına sizi geldi sonra. Ben zengin adım, ben sağladım, cevap protokol aldım. Gelmiş miyiz? Ben sağladım, cevap protokol aldım.
şəhərin alaqlarında araşdırmalı. Mən özü gəldim. Radikatçıların ona qarşı aşağılasın, sağın həmin görməkdir. Mülkəsi məhsul tarafı araşdırmasın. Mənim cavab. Orada söhbət asasında bu dəyətləşin məsələ. Bu aşağısına. Burla Mamadov yerinə bir yerə gitmiş. Məhkəmədə bu fəaliyyət verdikdə artıq məhkəmə işi uşaqdır bu. Uzaq həmin öyrə göstərir ki, həmin vaxtı siz bu hadisəni sizə danışanda siz harasa, çünki ona da məlum deyil, nəticəsi var özünün, zəng edib danışmışsınız. Belə söhbət olur mu? Ben yanımda orada telefonlar aman verişme çok şey var. Sorun var. Cihaz telefonu, bir telefonu da açtırıyor, bir telefonu da açtırıyor, bir telefonu da açtırıyor. Bu da bir silah telefonu da açtırıyor. Yani bir avuç böyle açtırıyor. Şimdi ne de açtırıyor, ne de açtırıyor. İş karakteri var. Siz de şey, burada bu konuların bazıları var. Burada siz, mesela, bu kadar şey kimin de bağışlıyor? Dönülmez için kimin? Sizin imzaladığınız mehbul tarihi müddetlerinin adresinde. 6 Fevral 1998 yıl tarihi. Evet. En zamanda hemen senedin dahil olması var. Qeydiyyatta 6 Fevral var. 98 yıl tarihi. Bu tarih necə izah edirsiniz? Dəqiq izah edirsiniz bu tarihi. Əllə göndərirsiniz. Hər anda boş olmaz, əllə aparıb təqdim edirsiniz. Ən ayət daxilinizi mən fikrini dəqiqləşdirəm. Dediniz ki, Qurban Məhmədov danışdı ki, Milli Təhlükəsizlik Nazirliyi Prezidentə qarşı təhribat hazırlayıb. Sizləri dəqiq ola bilsin ki, qazandı. Nə hazır etdi və onun qarşısını onlar alıblar. Milli Təhlükəsizlik Nazirliyi nə hazır etdi və onlar mənim qarşısını alıblar. Qurban Məhmədov dediyi haber. Təhsilsiz nazirliyiniz, özünə qarşı təhribat hazırlayıb. Mən ona dedik bir şey eləmişəm. Fikirləşib gedib, resiklada təhsil tapıb ki, gedib onunla görüşüb, mənə
Böyle bir şeyden oldu. Yani. Yani. Tesliye geçiyorum. Hasan Şirinoğlu en yakın olan biri çıktı. Yani ona göre. Yakın o zaman hiç alakası var. Yani bir başa çıkış olacaksın. Yani bir başa değil mi? Onunla hayatını siz de Kur'an namları oynuyorsunuz. Ne no. Sizin de yayınlandınız. Siz orada prezidente karşı her hafta saksiyatlısı size bir yavrani ne sanır? Başka bir şey. Siz Kurban Darmada diyeninde ki Milli Tercihsiz Hazreti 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 her yerine bu olmaz. Bir de bir üst. Siz normal bir sorun yakasını götürür. Normal. Dertleştirme. Ben Ölçak Prezidenti'ne aldım. O dedim artık. Ona ilk yap. Ona o. Her şey olabilir. Bin sözden, yüz sözden her şeye reaksiyon vermen lazım. Şey olabilir. İhtimalı bırak. Onu dedi. Ona da reaksiyon verdim. Siz kaç ettin? Mertliğine mi? Bir de görürsün. Kasetin mezunlaştığım bir mevzu çok kasetin elinden yazdı. Şimdi orada yetişen oldu. Yok. Onlar neye göre siz kaseti prezidente veya bunun aparatına verir? Hansı ki tam olur? Milli Tercihsiz Hazreti için tehrif hazır hazırlıyor. Tehrif hazır eden şahsı görürler. Niye burada? Ona göre şey. Kasetin üstünde yazılı. Kurban Merkezi. Asla Devlet Kasetesi Nazirinin acenti bir şey oldu. Kulak kulak. Ona göre de ben gördüm burada ciddi mesele olabilir diye ihtimali sözler var. Aydın siz söylediğiniz için acenti bir şey olur. Kurban Merkezi'nde sebebiniz bunu bu tehribatı hazırlar. Milli Tercihsiz Naziri hanı kafası değil misin? Evet. Eğer siz de kasetin mezunundan merhamatınız yok. Ve C'ye geldik. Hem Kurban Merkezi'nden oynuyorsunuz hem de Rahim Kaplas. Ona sorsam niye göre siz kime ki iddiam verdiğiniz için bu tehribata hazırlayan Frances'ti. Siz emirini ona gönderdiniz. Tehribata hazırlayan bir merhamda orada gösteren bir şey var. Onun herhalde sınıf olduğu için onun Rahim Kaplas'ı. Taşın değil mi? Onu değişir. Kasetin Nazirliği. Orada da Kasetin Nazirliği'nde Ecebara Acil aldı seçimizde. Sonra Tercihsiz Nazirliğinin hizmette olan işçisine helal veriyor. Mesela var, hala ona da, ondan da aşağı var. Bu aşağıda olan böyle bir o mühtem karakterli ya bir hasta haksı, nasıl düz, hak olmadığını derler, derleştirmez diyor. Onun için de ayda bir şey. Ben diyelim biz başa düşmüyoruz. Ben dedim size, Kurban Mermadov, bir başar, Mahmut Kampasov, adını çekti mi? Tehribatı hazırlayan Namık Abbasoğlu. Sekti mi? Oğlum, Namık Abbasoğlu diyende Umut Demeyer, Kur'an ayeti değil. Şimdi ben onu kabul edeyim. Çok dedi, o dedi, bir tercih nazirliği hazırlıyor. Namık Abbasoğlu hazırlıyor. Ya Hamza diyende onu o Ashab-ı değilen o kişilerle yaptı. Onlar diye bunu dayak kabul edebilmezdim ki bu Namık Abbasoğlu. Ben de onu ona gönderdim, gönderdim başlıyor. Bu değil. Şimdi de şey, mende hizmeti o zaman gayrı var. Kaset araçım gönder verip bana. Bakıram kaset üstünde yazılır. Milli Tercihsiz Nazirliğinin ajansı üçlü olup bu kasete gönderdi. Onun için de bunu ben göndermeliyim aidat üstüne. O da kanun olarak ben gönderdim Milli Tercihsiz Nazirliğine araştırmayı da aidat üstüne oradan da sözünü sattım. Şimdi burada ben hem inana da bir göndermişim inanmıyordum. Bunu da diyebilmez. Siz dediniz ki Kurban Bey asabiydi. Siz Kurban Bey'in tasfiyeleri için iki defa veriyorsunuz. İkinci defa seferimiz alırsa bir üç saatten az oturuyorsunuz. Yine asablaşmış. Yine asabiydiniz. Ona göre o söz diyende o cizlerde bize verildi. O diyende bütün bir kuzağım için hamusun. O ben görmüşü burada o cizler. Biri bak mehbi diyesen. Diyesen onu da bilesen şey o mehbi sana tutuyor. Buna da sen ödeyeceksin. Ben diyor ki bu bunu 60 yaşında. Bu etrafındaki adamlardan çekinmedim. Kimliğinden aklamadan onun hayatında değilmiş.
Harasa ben buna o noktada inandım ki burada nesi var? Götürdüm. Yoksa burada şimdi bunun cizlesi, kimlesi, anlıkta mənə aidə olsa, müfəşəd onu ben başqa ödəyəcəm. Bir şey ki, onu cizləmiş. Ne harika olsa özündən, ne müşkilərdən, ne kalkan, ne yolda keçənlər, ne də ki, mənim ayağımda ondan başqa da. Burada da bunu cizlətməyin, mənim kalasadan cizlətməyin ne var? Aydın ya, ondan Murat sorunu sana verin. Siz dedi ki, ben kanunla aidiyyat üzere emtihana göndereyim. Siz hansı kanun əsaslarla emtihana göndereyim? Siz başka dövlət sürüklerine göndere bilərdiniz? Yok. Mesela, her şey öz sərəfin adında işim var. Mən öz sərəfim aid olmadım. Böyle, hansı sərəfin içine aid olduğuna göre göndersin sərəfimizde. Böyle, bakmaz. Düşmene aid olmak, o kadar işsin buna reaksiyon verildi bilmez. Yok, ben onu her şey söyleyeceğiz. Niye göre, neydi? Aparatına gönderebilirsiniz. Prezidenti de yazdı. Ve Kurban Mehmet Oğuz'a prezidenti sivarlamadan biri değil. Düzdür, sizi kim? Ve o da siz. Niye göre siz? Hem prezidenti seven ki adamsız. Niye prezidentiniz? Ben kadar sevdim de. Bu ne bileyim olur. Ben şimdi sizden çok severim. Niye göre dedim ki bakın benim Mehmet Kampas'a gönderdim. Bak bunu aydınlaştırmıyoruz. Yok Mehmet Kampas oranı çekilir. Ama prezidenti de bana göndermiş. Bizim de farklı değil mi? Kurban dediler eşitti. Ben bile bir yaşa veririz. Ben bile bir şey. Daha altı eşitler oturalım altına. Bu arada sıfatım yok. Kurban, Mehmet Hanım bir yerde olan ya sizin kabinetten ya yol dinlersen veya da ki Kurban Bey'de olarken siz el telefonunuza kime size zengi vurursunuz? Ölüyorsunuz. Size zengi vurursunuz. Siz zengi vurursunuz. Onu bile. Onun için telefonun tarzını söndürmeden kurbanla sohbet edemezsiniz. Ve telefon söndürüp tarzını şimdi de zengi görmüyor. Ve burada kurban ve faaliyeti onlara gidersin. Ben faaliyet değilim. Ben kabinet toplamda devlet toplası idaresi versin. Ben orada iş metoduna baksa biraz çiz. O kamuta da toplam telefonda zaten adamlar açar. Her yerden o kadar tutarız. Biz işine alakadar o bir telefonda deyilen tapışını yerine getirmek için affedersiniz. Bu bir telefondan zengi olur. Üçüncü zengi olan da satın bu bir telefonu. Demezsem ki bunları alakalandırıp yerine zaten edemek için zengi olur. Diye bir para olabilsin telefonu alıp kurbanın paranı kimse yerine ben açık koymuşum falan. Daha o üçüncünü kaldırıp telefonun hakkında gelebilirsin. Bu bir şirketler. Bu bir şirketler. Siz kaseti ayın 5'i saat tekmen neçen aradan getirmişsiniz? Elde gelmiş Kurban Bey. İşin altı ne? Fazla sağ ol. 5-6 arası. Ayın 5'i ve siz onu ne bakacaktınız? Milli tabiçesine ne dayı karşılayın? Dayı. Ağır niye 5'inde sattırmanı da eve olacak diye. Onun da ciddi dedi, bir de işinden alakalı mesela. Bir ciddi merhaba. Siz de prezidentin taraftarı bu terbiyeyi kabul ediyorsunuz. O ne kadar ciddi olsa, ben özüm şahsi işimle, bana ait olan işimi var. O bir tarafa koyup, şey dedim, ben de. Şimdi şimdi benim işim, geri gelirli dövbe seviyelerin terbiyeler alakalı. Ben ona göre de başım karşı sattırabilirler. Bunu niye sattırabilirler? Altı sıra sattırabilirler. Ben vereceğim soruların ekseriyetini
sual ben kısa verim şart. Siz beni tanımışsınız. Ben de sizi tanımıyorum. Önce hemen adı yazılan temas. Özüm tanıştık. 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 Mesela ne oldu? Benim için... Şansın... Termasyonu oldu. Birinci növbede ben... İşinizin ağrı vaktinde bizim talihimizle bağlı meselede sevmek çekip çekilediğinize göre şahit isminde size minnettarım. İkinci ben bir sual sizden hayal edeyim. Siz ayın birisinin dördünde zengiyle görüşmüyor. Ayın 30'uyla 4'ü arasında. Kurban memnun dokla. Alakamız, görüşümüz olup. Olursa ne? Yani var ayın 30'undan. Yani 4'ünü bile. İkinci bir. Beni marlandıran bizden diyelim, protokol yazılar mı diyor? Sıra protokolü yüzünü tutmuş. Protokolü bir şekilde. Bir anı, ele hesabeliyim ki, yani mahkemede artık bunlar da, bu heyetlerin bir hissesi açılıp, kalan da yakin ki mahkemenin aklına gelir. Mahkeme obyekti bu cür devam edilse her şeyi uğraşılacak. Bir anlara tesevvür edeyim, mahkemenin içinde iştirak edemediğine göre bir anlara tesevvür edeyim ki her şey açılır, her şeyi bilirsiniz ki bu işi bilavasa kurban memnunatı teşkil edin. Yani, məlumatı kurban memnunatı verip, kiməsə, tutar ki, təması batdı bu oğlanı. Təması batdı bu oğlanı, Milli Təhlükəsizlik Nazirinə bu məlumatı verir. Milli Təhlükəsizlik Nazirinə məlumatın belə ciddiliyini nəzərə alaraq, buna reaksiya verir, göndərir ki, bu adamlar onu danış, gör, məsələ mümkün etsin. Və təması batdı bu oğlanın təbəri olmadan otaqda gizli kamera qoyub, bu danışıqları çəkib və sizə gətirib verir ki, bunu bəs Milli Təhlükəsizlik Nazirliyi genel təhribat hazırlayıb, onun agenti vasitəsinin agentində bir şey eləmiş. Və sonra da çox qəribə bir belə deyək, situasiya yaranır. Bir tərəfdən sizə kaseti verir ki, bunu dövlətə çatdırın, yəni belə bir oyun gelir. Digər tərəfdən həmin kaseti dövləti həddindən artıq çox sevən, hörmətli prezidentimizi həddindən artıq çox sevən Qurban Məmmadov. Digər tərəfdən həmin kaseti... Mənim adımdan yaranmanı çox sevmirəm. İskəndər, mənim adımdan yaranmanı... Sən danışanlar mı? Ya mənim gözünə bir sual. Başqa... Yaması mı? Onlar məndən qabaq deyildi ki, çox sevirsən, da sən də çox sevirsən. Yəni, həddindən artıq. Dövləti çox sevdiyinə görə, dövlətə çatdırır bunu ki, belə bir təhribat hazırlanır, qarşısı alasın. Digər tərəfdən dövləti çox sevən olan həm xarici informasiya vasitələrinə, həm də Azərbaycanın özünün daxil informasiya vasitələrinə an çap edir və göstərir ki, nazir prezidentə qarşı hüquq əsasıdır. Siz hüquq işçisiniz, bu sahənin hüquqçisi olan adamlardan biridir. Siz bax, bu situasiyaya şəxsən özünüz necə qiymət edirsiniz? Yəni, mən üzr istəyirəm, sual əvvəlindən belə sualınız nə olur? Yəni, özü təşkil edir, belə bir təxribatdır, Qurban Məmmadov təşkil edir, belə hesab edir. Hələlik, bunu məhkəmə sunur. Qurban Məmmadov özü təşkil edir və sonra da bunu həm xarici informasiya vasitələrinə, həm daxil informasiya vasitələrinə, həm də sizin vasitənizlə, mən o sualarca verəcəm, orada ifadəsində sözü var. Sizə hamıdan çox önəmdir. Hücud sizin vasitəndən prezidentə çatdırmalısınız. Siz bax, bunu məcub qiymətləndirəsiniz. Mən o qalan əcnədir, biz onlara deyə bilmərəm ki, məcub qiymətləndirəsiniz. Nə edirsiniz? Şunla məqsədə, haqqədərə qarşı olmamızdır, aşırı olmamızdır, mən özlərimi deyə bilərəmdir. İndi onu deyə bilərəm ki, Qurban Məmmədovun dövlətə təhribatın can təşkilatı çatdırılmasına müstəqdir. Prezidentə qarşı təhribat düzdür, saxmalıdır fikrində, mən istəyirəm. Onun üçün qalma olur, təhribatdır. Kim tərəfindən olmalıdır? Məhkəmə gedir, məhkəmə gedir. Mən sualımı xarş edirəm. Sualımda da onu konkretləşdirdim ki, yəni söhbət onun getmişdi, bu saatçı qut olmaq ki, bunu Qurban Məmmadov təşkil Qurban Məmmadov deyil, Məmməd Quliyev, belə bir adlı adam, bunu özü təşkil edir və verir. Yəni siz tanımadınız burada. Siz ondan nə çox qiymət verərdiniz? Sən özür
istiyorum. Sakin ol. Özür istiyorum. Möhterem hakimler. Mükbülere rıza yoktur. Kurban Mehmet'im dediğine göre benim dostum olur. Eznet'in terk etti kıymetine mektedir. Burada iki gün seherden akşama burada soru sorarım. Ben bile mesela bir şey karışmam. Ben o sorulara sizden konkret cevap almak istiyorum. Bu kurban Mehmet'e koyun. Bak bu Yusuf Hacı'yı teşkil edip böyle bir tahribatı Yusuf Hacı'yı, benim vekilim. Ben size getirip gelirim. Sen de kardeşim. Ben temaslı oldum. Ben bir de bir de kardeşim. Bak kardeş. Hukuk işçisi değil mi? Sen de mi? Başka sorun. Ben kahiş ederim. Ben sizin içinizi bilmez. Siz şahsen nedir bakardınız. Ticaret edin mi? Çıkarılsın sual. Başka sualım var. Başka sualım var be. Hasan Bey. Kurban Mehmet'in kutba tarafında yazır ki ben bütün devlet ehemmiyetli malumatta olan da prezidentin en yakınlandığım adamı kimi Həsən Şirinova verirdim. Yalan neyi gözü içine verir? Fadadan okunacak. Mehmet, hürmetli sədir. Mənim adımda Şirinova verirdim. Sakin deyil. Sakin. Açın, hoşum oku. Sen mənim adımda bu kadar yalnız. Sen yardım oyuzu oku. Mənim adımda ne kadar yalnız oku. Sen hem cep gülümle karşı. Ben de yalan demiyorum. Buyur karşı. Saç. Sen hadi göster ol. Rabatını sorun. Ben hazırım ben. Söhbetinde bir isteyelim. Milli tercihetin adı. Namı ve basınlar. Söhbetinde kanker tarafı olacağım ben işlerisin. Ve lazımsa açak ol. Açak ol. Bırak da bak. Bunu kapı verir. Kayda verir. Ben fahiş ediyorum. Evvela özünü özüne vermedim. Sen benden 3 yaşta bağlıcısın. Ondan sonra mahkemeye öpüldüm. Sen bir kere sual verdin, ben sana bir işin karışma. Cadayı sualım yok. Ben niye senin soğan yemeksem bunun için görüyorum? Saç. Hoş sualı değilsin. Sen saç. Ben dikkat et. 381. madde benim hukukumdu. İstediğim var sonra diyebilirim. Göremedim yalan, aşık ederim yalan, fotoğraf adım yalan diyeyim. Ha ya, zaten bana kimin yalan danışan? Sürüt alınca yalan olur mu? Hasan şimdi ötekin beni sattın diyor ve mukbiler zevkliyor ki ona bir kafa veriyor. Niye sen onu öpünüz aile sen? Orada yazdığım söz, dediğin söz değil mi? Hayır, yazdığım o okun soru. Mehmet, dışarıda okunacak. Yani size de burada veçe soru verdi ki siz yine sohbetleriniz olup mu? Müeyyen ve en zamanlı prezidentine görüşmek. Siz de dediniz ki bundan elbet, prezidentinden siz bu vaziyette tutak ki size məlumat verir, siz de harasa məlumat çatdırırsınız. Konkret olarak bu məlumatı size verir, siz çatdırmışsınız nazire. Milli Tərkiyyatlı nazireyine. Siz Kurban Mehmetoğlu özünüzün agentiniz hesab edirsiniz. Ben başa çıkıyorum. Ne dediğinize yani Serhat olursun. Ben de Ağustos'a dönüldüğünü olmadı o. Yok, Bekir. Kurban Mehmetoğlu, ben merhamatı, biz ikimiz özür istiyoruz sizden. Biz ikimiz eyni vaziyette olmuşuz, ben. Ben çok memnuniyetimle değilim bunu. Ben sizden evvel, Kurban Mehmetoğlu dediğim merhamatı, müktür vasıtasının nazire çatmışım. Kurban da sonra, kasiyeti elde edildiğinden sonra, sizin vasıtanızdan nazire çatmışım. Demeli siz de haber çatmıram, ben de haber çatmıram. Şimdi Kurban size değil. Kurban sizin acentiniz de mi? Ben de müktüre demişim. Müktür, ben müktürün acenti değil mi? Acent adlandırır müktür bahsediyor. Ben buna göre karşı verir. Niçin miyim abi sağlık? Meskire müktür bir özür dilerim. Her şeyden ardından cevap vermem için karşı verir. Sizin tersini özür dilerim. Ağır tersini değil. Hansı sayı? Hansı sayı? Edebiyat şey. Devlet Günü Posi İdaresi'nde ne vesileyle nasıl olduğunu yer bilirsin. Bilirim. Devlet Günü Posi Emektaşı'nın acenti olur. Ben bilirim bunu. Ben o sualı vermekten benim maksadım bu. Devlet Günü Polisi, evet. O öyle bir hükmat için, bu ameliyat işinin alakası olup şimdi de o yoldaşta bir insanın münasebetlerini başka alara yazmak ne diyeceğiz? Çok zor. Medeniyet mi diyor? Çok zor. Ben sizden rahatım. Üçüncü de onun sebebi mesleğe tükürler için satıcı, mesleğinden tutulu peşesine mahsus olmuyor. Vatanını halkını sevmen adam, evet. Devletine
üzülsünler. O pis çıkmasın. Burada yaşaya yaşaya başka yere hizmet edemez. Başka bir yerde de. Kürbet o Azerbaycan kadının kurtar geleceğine bakımlarına, işleyen adamlara, destek verenlere, elinde alete dönenlere ifret edin. Ben bir şey demezdim ki, bizim her bir vatandaş, her bir insan, her bir insanların önü vardır. Tərkişədə olan dövlətə, xalqına, millətinə qarşı olan kişilər vaqiyyət qalmır. Tərkişət olmalıdır. Fərqli olsun, sən nə vəzifədəsin? Əgər, mən belə başa düşürüm ki, bir vatandaş görsək ki, haradasa dövlət tərkişə qarşısındadır, dövlətə qarşı tərkifat qarşısındadır, ya da haradasa dövlət rəhbəri, millətə qarşı xata görmək, burada o ailət üzrə tərkişə edir. İstəyir ədəbiyyatı oxuyur, istəyir dövlət doğu sənəmək oxuyur, istəyir müharibəsi oxuyur. Sən bu cavabından bunu çox sağlıyorsun. Ömən, axırıncı sualındır. Siz burada, mən şəxsən belə başa düşürəm ki, siz tarixlərdə nə isə ola bilsin, bir gün bu ola bilər, yəni işinizin ağırlığı ilə əlaqədar da şəkəndirə başa düşürəm ola bilər. Siz dediniz ki, ayın altısında kaseti, birinci təhkəsinin altında. Qurban Məmmədov da olsa bildirir ki, kasetin suratını yazdı sizə deyir. Və mən sizə məlumat üçün deyir ki, mən ayın 5-də saat 12 radələrində nazirə zəng, nazirin qəbuluna gələndə, nazir öz kabinetində həmin kaseti göstərdi, yəni videonu qurulub elədi. Mən baxdım ki, orada da həmin kaseti həmin suyu göstərdi. Halbuki mən inandırmışdılar ki, o kaset deşinəyib, düşünün, düşünün. Və mən ayın 5-də saat 12-1 arası, bax, təxminən belə deyirəm, kəmin kaseti orada görmüşüm. Siz, mən ona görə xahiş edirəm, bir daha dəqiqləşdirə bilərsinizmi? Ola bilərmi ki, siz tarixdə səhv eləsiniz və ya ola bilərmi ki, Qurban Məmmədov həmin kaseti başqa vasitə edildi, başqa kanalında edildi. Dəqiqləşdirə bilərsiniz. Bəlkə ona görə ki, başqa kanalına göndərmir, buna görə ki, orada istəyir, hələ üzüm çıxaraq, sayıda bilməli. Əcə, vaxt dəqiq rol oynaya bilərsə, dəqiqləşdir yenədə deyil olur, o vaxt keçilir. Ola bilsin, biz qarşı köpüşə bilərik. Əcə, ona elə yaxşılır. Bunu dəqiqləşdir. Əcə, vacib bir təşkilətdir, mənə məhkəmə çox qarşıram, onu bir daha dəqiqləşdirəm. Dəqiqləşdirəm. Və mühtərəm hakimə üzr istəyirəm, sual vermirəm. Mən Həsən müəllimin də bana təhsilimlə bağlı, peşəmlə bağlı bir soruşduğunu görürüm. Qısa konkret bir cümləm deyim sizə ki, Qurbanlar Nadopu'da dəfələr mi sizin adınız çəkiləndə sizi Heydər Əliyevin oradan ən sadiq Rusiyalı adam kimdən? Və mən də bəzən burada yarı zarafat, yarı ciddi yoxsalar da mən də öz fikrimi dəfələm. Mənə sizə məlumat verim ki, əgər söhbət o məzmunda olursa, mən 1991-ci ildə Heydər Əliyevlə Naxçıvanda görüşüb, onunla tutumda ilk müsahibə çap eləmişəm və şəxsən bana, məhkəmənin ilk gündən demişəm, nə cəzam var? Çəkməyə hazıram. Əgər mən Heydər Əliyev iqtidarının dövründə onun bir hissəsinə, onun bir onurlaşmasına hazırlanan təxribatda doğrudan da mənim adım olsa, güllə versələr, ömür yaşayası versələr razıyam. Mən buna getmədim. Mən qarşı edin bunu görəsin. Yalnız işə qayıt, hər başaq, üzr istəyir, hərin şəxsiyyəti. Hörmətli hakim Ərhan Allah, 16 sütqatı burada məhkəmə gedir hər kəsin, yəni bu üç müttəhimin siz də məhkəmə heyətində və adlandıran tamaşaçılarda yaxşı bilirlər. Biz buna gəlməmiş ki, ya Heydər Əliyevi təriflərdə kimsə təriflərdə. Muhayyət üzrə işə baxırmaq. Mən Həsən Məlimdən üçünün bilinçi dərbi baxın. Zalışam, Paqrasın təhmasinin o axırıncı verdiyi suallar. Burada bilirsiniz, elə nüans yaranır ki, əslində təhmasib iddia edir ki,
O belə demektir ki, belə çatdırmaq istəyir ki, əgər mən DMT-nin agenti yəsələ, nə tər olur ki, kaset məndən qabaq çatdırıqdır. Yəni, mənim çəkdiyim kaset, qurban məndən qabaq çatdırıqdır. Mən sizi düzbaşa düşdürmü, yoldaş deyil ki, mən deyil ki, deyil, mənim çoxluq müsərrətimin bir tərəfi inşaatçı, kub etmən, işləmiş edir. Ona görə də biz bunu müəyyənləşdirmək, Həsən müəllim, mən az çox sizin sistemə bələdçiliyim var və o yol polisi sistemində uzun müddət əlaqəli işləmişəm. Bilirəm ki, çətindir sizin iş, ola bilsin, siz fark olamaz. Amma çox yaxşı haldır ki, bizim hər ikimizin, hər üçümüzün bəlkə də əvəzimizdən texnika özü gözəl işləyir. Hörmətli hakim, xahiş edirəm, açaq 4 səhifə 220. Mən istəmirəm sizin ifadəni səsləndirim, sizin ifadə... Beşi yazmışam, nə?
Siz yazdınız. Müstentik yazdınız. Müstentik yazdınız. Siz yok. Olabilirsin. Müstentik yazdınız. Sizin ifade edilmeli. Cilt 4, sayfa 47-49 var. Biraz ben de okumuşam. 4. cilt, sayfa 47-49 var. Mektuba bu. Kesin. Herkes özüne göre, istiyor küçük olsun, istiyor büyük olsun, bir idarenin rehberi olur. Aranın talihine, kismetine yazılmasından asılı olur. Azerbaycan Respublikasında idarəçilik haqqında qanunları Azerbaycan Respublikasının Nazirlər Kabineti təsdiq edib. Yəni, dəftərxanaya sənədlərin daxil olmaq, dəftərxanadan çıxmaq forması hansı qaydada konkret aparılmalıdır. Hətta künc ştampı hansı millimetrlikdən sağa, sola nə qədər olmalıdır. Bunu hamımız bilirik. Və sizin, deməli, cilt 1 səhifə 22-də. 06-12-98 tarixli 52 nömrəli məktubunuz var. Məktubda göstərirsiniz ki, 4-cü, 2-ci ayda 98-ci ildə saat 23:55-də Qurban mənə bildirdi ki, Milli Təhlükəsizlik Nazirliyinin agenti Təhmasib Novruzov lentə çəkib ifşa edib, prezidentə məlumat vermək istədiyini bildirdi. Yəni, ifadənizə də belə deyirsiniz, məktubda belə deyirsiniz. Dönə-dönə məndən xahiş etdi ki, bunu prezident bilsin. Məhdunuzu da bilir. Qurbanın məhsiniyyəti nədir? Prezident bunu bilsin. Mən isə həmin kaseti ələ keçirmək məqsədilə onu əmin etdim. Sizə göndərirəm. Yəni kaset 6 fevral 1998-ci il tarixdə göndərilir Milli Təhlükəsizlik Nazirliyinə. Göndərməyə göndərmişsiniz, çox sağ olun. Borcunuzdur, vəzifə borcunuzdur, vətəndaş borcunuzdur. Və inkar da eləmirsiniz ki, qurban sizə kaseti məhz ona görə vermirdi ki, indiyini almadaq, ya kimisi bir şey deyil. Məhz verirdi ki, kişi, ay qardaş, bir örgün gör, bu nə oyunlardır bunlar oynamazdır. Bu niyətə verirdi qurban bunu sizə? Maraqlı bir haldır ki, MTN istintaq devrində dönə-dönə biz baxırıq ki, sənədlərin daxil olmasına, sənədlərin xaric olma qaydalarına, hətta insanların ora girib çıxma qaydalarında pozulurlar. O cümlədən də Həsən Şirinovun məktubunun və göndərdiyi əşyayı dəlilin götürülmə qaydası var. Prosessual qaydalara görə həmin kaset ayın 6-sında artıq cinayət işi qaldırılmışdır. Namiq Abbasovun özünün deməsinə görə 4-də 59-cu maddə ilə cinayət işi qaldırılmışdır, cinayət işi var. Və təzindən axıl ayıbdır, burada hüquqşünasların məhkəməsi dedi, təhmasın. Vəhətdə biz elementar şeylərdən qalışaq. Gəlin, hüquqün nöqtəyə nəzərdən yanaşaq. Milli Təhlükəsizlik Nazirliyinin müvafiq əməkdaşı həmin kasetin götürülməsi haqqında Cinayət Prosessual Məcəlləsinin 399-cu maddəsi əsasında götürmə protokolu tərtib edib işə əlavə etməlidir. Yoxdur bu. Bu Həsən müəllimin günahı deyil. Həsən müəllim öz vətəndaşlıq borcunu yerinə yetirdi. O qaydalar da hörmətli pozulur, nəzərə alınmayıb. Bək, pozulmayıb. Ola bilsin, mən səhvəm özür istəyirəm. Çünki mən tələsim. Yəni, məqsədimin mənzili nədir? Həsən müəllim, kaseti Milli Təhlükəsizlik Nazirliyinə göndərib ayın 6-sında. 6-sında göndərilmiş bir kaseti, 6-sında göndərilmiş bir kaseti. Təhmasib Novruzov ayın 4-5-ində necə baxır? Bax, gəl diqqətimizi yönəldək bu məsələ. Onda belə çıxır ki, ya Qurban Məmmədov əlavə bir kaseti kiminsə vasitəsilə sizdən əvvəl göndərib Namiq Abbasova, Qurban Məmmədov, üzr istəyirəm, bu ifadəmə görə araşdırılmaq. Namiq Abbasov dindirilən sonra sözümü deyəcək. Ola bilər ki, ayın ikisində Qurban Məmmədov həmin kasetin bir sürətini Həsən müəllim vermişdi mənə və mən götürüb özümlə ayın ikisi günü hərliyib, iki gecəsi Bakıda bir nəfərin ikisi gecəsi evində saxlamışam, onlar şahiddir. İki tezlənən özümlə götürüb aparmışam, ağdamda qoymuşam evində. Həbs olmuşam ayın 5-də. Ola bilər ki, 3-5-i arası mən o kasetin sürətini çıxardım, hansısa bir vasitə ilə göndərim ki, onu müəllim aldım. Yəni, istisna deyil. Təmasibin o kaseti əldə edib Milli Təhlükəsizlik Nazirliyinə göndərməsi istisnadır. Yalnız bir halda şübhə ola bilər. Qurbanla Təhmasibin arasında hansısa bir xəlvətə əlaqə olsun, Qurban məndən xəlvət kasetin birini də versin Təhmasibə, Təhmasibdə çatısını var. Mən hürmətli prokuror xahiş edirəm. O cümlədən mənim özümü də şübhə altına alın. İki şeydən biri düşməlidir şübhə altına, iki faktdan biri. Faktda görə Təhmasibin ifadəsinə görə. Təhmasib ifadəsini göstərir ki, mən Milli Təhlükəsizlik Nazirliyinə ayın 5-də gələndə, Namiq müəllimin kabinetində həmin kaseti qoydular. Televizorda mən baxdım, yəni, video
aparatura vasitəsilə. Bu əqlə gəlməzdi. Onda əgər həqiqətən baxıbsa, ya sən verirsən kasetdir. İkinci aramızda var, da var. Ya sən verirsən Həsən müəllimdən kənar, ya mən vermişəm sizin ikinizdən kənar. Yox, bunların heç biri yoxdursa hörmətli prokuror. Onda belə çıxır ki, təmasibin həmin ifadəsi inandırıcı deyil. Bəs niyə məsələ ifadə verir? Burada hörmətli hakim icazə verin bir zarafat edin, keçin də xəbərdarı verəmsiniz. Xoruzun quyruğu yox, xoruzun laf özü də görür. Mənim sözüm bu qədər. Həsən müəllim, çox sağ olun, üzr istəyirəm. Yox, xoruzu göstərsin də, bəs görmədim. Göstər. O Mamik müəllim gəlir. O dediyin sözə görə göstər xoruzu. Mamik müəllim gəlir. Təkrar edirəm, biz Həsən müəllimi yormayalım. Çünki ifadələrdə artıq məhkəmə heyəti başa düşdü ki, doğrudan da həqiqətin açılması üçün bizə lazımdır Mamik müəllim ifadə versin. Həsən müəllim ifadəsini verir. Kaset Milli Təhlükəsizlik Nazirliyinə göndərilib Cəmaləddin Əhmədovla Qurban Məmmədov həbs olunmaq sonra o iki tərəfindən. Sənəd də var da bu təksib olunmaz bir faktdır. Bunun haqqında mübahisəyə dəyməz. Çox sağ ol. Bəli. Yeri gəlmişdən elə dediyin bu versiyaların hamısını deyirsən, sonra da qiymət verirsən, bu mümkün olan şeylər damsın. Həsən müəllim, fikir verdinizmi? Ayın 5-də həqiqətən Qurban Məmmədovla Cəmaləddin Əhmədov birlikdə milli təhlükəsizliyinə aparılırlar. Və o dediyi vaxtlar saat 14.30, 197-də yazılır, 14.30-u təqib yazmıyorlar, sonraki saatlar var orada. Bunu indi onların sözündən deyilənlər. Həmin günü həqiqətən sizə zəng olunur mu sizin telefonunuzdan? O da yazılıb o telefonlar da ona görə deyir o, Əhmədov. Bəli. Əhmədov rəsmi sənədlərə istinad edərək bunu deyir. Deyir, zəng elədi, yolda gedəndə zəng elədi, dedi ki, Həsən müəllim, bizi aparırlar nazirliyə. Kaseti çatdırmışsa çatdırmamışsınız. Bu barədə qardaşınıza nə qalıb qayışırma çatdırır məhkəməyə. Bir oldu. Olur mu öyle bir şey? Bir yazıya göre de, resmi senetlere göre de bu küçük ayet değil. İkinci bir taraftan ayet 5'inde bulan aklanırsa, bunda gelen iki variant şartlar orada var. Ya siz saat 14.30'a çıkıp nasıl görüyorsunuz? Almışsınız hatta, Nurhan Mehmetov'da. Onlar aparlanan kimlik almışsınız, gazete onlarda. Veya da dördüncü almışlar. İçinde biri olabilir. Ben de içinize sağlıyorum. Ben de mümkünse. Ben sahibim nasıl dedik olur. Bir şey, böyle bir tane olan bir şey yapıyorsun ki, esas mahalle çöp istiyorlar falan diyecektir. Başka kuruluz. Onun ne olur başka? Temazı bakmış diye bakmamış diye. Ayrı teşvik yapıyor diye. Burada mesela baktığım var şey, böyle bir misal verir. Üç canım. Elinden getirdi, ya maşıyla getirdi, ya da farkında getirdi. Bütçeler, bütçeler bütün maliyyatından da artırıyor. Onun da o içindeki olan hareket aşırı. Yoksa cezmon burada da nasıl yok da. Ona bizim kanserler abi, büyük çeşitler, çeşitler, rahatsız da direktleşme bu öyle bir şey değil. Acaba bunun vakti, direktleşme vakti bol oynuyoruz da bunun katlarından verirse bu prosesi. Bunu direktleşmenin problemi değil. 5 menesim var. 50 gün. Bak, nasıl biz ona göre deyirik? Bazı için konu yürüyüştürebilir. Ben size bir şey yapmak istedim. Kurban Bey, ben tasdik edeyim. Temasını bakıyor, bakma rol oynuyor. Büyük rol oynuyor Hasan Bey. Biz onu Kurban Bey'den ikimiz onu açmak istemeyiz. Onu temasını yapmıyor ama. Onu açmak istemeyiz. Büyük rol oynuyor. Çünkü dünyasında olabilmez ki teması hürmetli bırakır. O momentte yani ifadesinde verdiği momentte o kasete baksın. Eğer bakıpsa, bakıpsa. Əgər baxıbsa, mən sizə əmin edirəm, işdə yeni hallar alınacaq. Belə çıxmır. Əgər belə qərz eləyin ki, kaset olub orada təyinatda baxıb, bundan sonra danışır. Ondan sonra çox şey var. Belə qərz eləyin ki, belə. Ondan sonra çox şey var aşkar olur. Görək, qurban kim olur, Cəmaləddin kim olur, təyinatı. Yoxsun da araşdırır. Biz buna araşdırırız. Çünki təhmasinin o sözü qurbanın gözəl bir kəlamı oldu məhkəmənin əvvəldə, çox gözəl bir sözdir. Görə təhmasibi, bizi külə-küləyə sarıyıblar mı, yoxsa həqiqət mi? Çünki şübhəli məsələ.
Həmin kasetin baxılmasından da meydana çıxıb 15-69-cu maddə. Hansı ki, ümumiyyətlə, bu absurddur, mümkün deyil 15-69-cu maddənin cinayətçi qaldırmaq. Dispozisiyada göstərir ki, məhz siyasi niyyətlə öldürmə, hələ heç məlum deyil, Rəsul Qulyev oturub Amerikada, biz bilmirik, bu Heydər Əliyevi niyə öldürməli? Xoşu gəlib öldürmək istəyir. Yoxsa keçmişdə əbadatı varmış öldürmək istəyir. Bu niyyətlərin heç bir müəyyən olmadan Namiq Abbasın götürüşü Putin'in 15-69'un cinayetçi kaldı. Yazık ki, müəyyən toplanmış sənətlər arasında, toplanmış sənətlərin təhması ve özünün arasında bir köyünə pas etdi. O piyanı tadına koyurlar. Tabii tabi onlar. Cirintinin üzeri okulur. Ve 30 defa kulağısına başa düşmüyorlar. Ve sonra Rəsul Qulyev abi da yok çekilir. Ha sen deyirsən, öldürməlisən. O kasetlerdə, o kasetlerdə. Təhmasib deyir ki, Namiq Ali, mən Rəsul Qulyev öldürməyə hazırım. Demir, Heydər Əliyevi öldürməyə hazır. Demir, Rəsul Qulyevi öldürməyə hazır. Təmasib Rəsul Qulyevi öldürməyə hazır olduğu halda Namiq müəllim götürür, 15-59-cu maddə ilə cinayət işi qaldırır ki, bəs ay, aydad sən demə, gəliblə Heydər Əliyevi öldürməyə. Öldürəm hakimlər, mənim ifadəm yerə tərif olunur, xahiş edirəm, üzr istəyirəm sizlər. Mən deyirəm, bunu bir neçə də demişəm ki, Azərbaycanın prezidentinə qarşı terror törətmək istəyən hər hansı bir şəxs, o Rəsul Qulyev olabilir, o mənim vaxt qardaşım da olabilir. Kim olsa mənə öldürməyə hazır. Akşi, sen de diyorum. Tövbe, yani, bir sinir çeke başı kesen diyorsan. Akşi, tesadüf öyle ki ona giderim de. Ben onu duymayacağım. Şehbet ondan getmiş, şehbet ondan nedir ki? Esasını kaldırıyor. Benim sağlığım yoktu. Minnet sağlık. Ben kayış edeceğim. Mahmut Mendes bir defa gelsin. Hayır, başkanım. Cemaat etsin sağlık. Sahabı değerleştiriliyor da bilmiyor. Hasan Kadir. Ben size emin ediyorum. Emin kaset. Emin kaset. Biz tutulandan sonra veririz ona. Biz tutulmamış o kaçtan onu veririz. Sözünüzü bilirsiniz. Mümkündür. Çünkü ayın 5'inde ben olmuşum. Ben şeyimi değerleştirdim. Değerleştirdim. Telefonlarla değerleştirdim. Aynı keşke oldu. İki şeyden biriydi. Ya babam Mehmetov. Ben şüphelerim kardeşler. Şüphe. Çünkü burada iki kanal gelir. Ya sen değil misin babam? Ya o yalan. Demek siz her şey veririz ki Kurban Mehmetov ayın 5'inde ben gelirim. 14-30 adlarında için biz elçiğine gideriz. Kaşeyi sattığımız durumda. Təsirisində bu ayın 5-də ayın dəyək olursa, ayın nəsəsi? 14-30-da 5 fevral 14-30-da həmin gün vermiş, sonra bir cürə bax. Bugüne çağına şahit Mehmet Ol halkımızın devleti olanı bir. Verdiğiniz önem təsdiq edirsiniz. Vallahi təsdiq edirsiniz. O
bu məlum hadisə var idi. Hansı yadınızdadır? Həqiqətən yadımdadır. Onda polis məhkəməyə sərtləsin gətirib bura. Həmin gündən məlumatlar əsasında yoxdur ifadə verirsiniz. Var. Bütün sonra suallar bizə verilsin. Bu yanvar ayının axırı idi. 31-də tamam. Bizim dəfəri kilidir. Ömür kəsadarını. Biz səfərdə onları yola saldı. Aeroportun qayıdığından sonra mən Qurban Məmmədovun maşında gəldim. Biz bir yerə gəldik. Yolda telefonla danışdılar. Tarixlər nə yazırsa. Səfərdə bir 31 idi. O saatında. Dəqiq olsun ki, belə. Saatı suallar. Onlar 4, 5, 6. Yəni biz aeroportda onları yola salından sonra biz qayıdanda kimləri yola saldınız? Partiya rəhbəri. Yolda telefonla danışdı. Mən soruşdum kimlə danışdın? Dedi ki, yoldaşla danışdım. Onunla görüşəcəyik. Biz herhalde ki, yoldaşların Əzvəy metrosuna çatandı, bir dərnəcəl yolunda. Dərnəcəl yolunda bir gördüm ki, maşını saxladı. Cəmalətlə görüşdülər. Kimdir? Qurban Məmmədov. Mən hiç maşından düşmədim. Oturdum maşında. Buna bir söhbət elədilər, sonra gəldi oturdu maşını sıxıb. Gedəndə yolda dedim ki, mən belə də bunu hiss edirəm. Məni evə qoy, sonra hara gedirsən ya. Demək, sağa qolardı. 6, 7 ya 8 yaşı deyəm mən bunu. Oradan sonra mən gətirdi, Azadlıq prospektində düşdüm, mən getdim evə. Bununla bizim görüşümüz qurtardı tamam. Sonra ayın 4-də biz səhv eləmirəmsə, bir dəfə elə belə görüşdük. Partiyada görüşdük. O da elə bir sözümüz söhbətdir. Yəni biz həmişə tez görüşən adamlarıq. Ayın 5-də mən anonsu oxudum dedikdə. Oxuyandan sonra getdim qərargaha ki, görüm bu nə məsələdir. Getdim orada zəng elədim evdə idi. Dedi elə gəl evə, yoldaşım da xəstədir, gör nə olur. Vüqarla görüşdük, dedim Vüqar, qurbanla danışdım, dedi ki, gəl evə. Biri girək, oturduq maşını, getdi evə. Getdi evə, getdim ki, dedi ki, axşam uşaqların az gün olur. Yoldaşım da çox da deyək desin, zəhərlənir. Baxdım, mənə həqiqətən də çox küsub eləmişdi yoldaşa, vəziyyəti o qədər yaxşıdır. Məsələn də verdim, dərman da dedim. Bir doktor evdə, evdə idi, Cəmaləddin gəldi. Cəmaləddin biraz söhbət edildi, dedim ki, xeyir ola belə. Dedi, işimiz var, söhbət edin. Mən dedim, valla, mənim işiniz var mı? Dedi, yox. Dedim, onu ben getdim. Yuqar, mənə də götür, dedi. Yuqardan biz evdən çıxdıq. Deməli, haradasa 3 saat mən belə getdim, evdə istirahat elədim. Sonra mən qayıtdım, gələcəyəm. Qaydanda eşitdim ki, saat 3-ün yarısında Cəmaləddini bir də Qurban Məmmədovu evdən götürdülər. Ondan sonra mən daha çox qərarcaqda qaldım. Bu baş verən proseslər burada olan hanları izləmək üçün. Bu ayın 12-sində yox, o günüsü, bilmədim, o günüsüydü ya, ondan sonrasıydı. Qurban Məmmədovun qaydan qaldığı evdə ailəsi qaldı. Birdən zəng elədilər ki, qapını qırırlar, döyürlər, dağıdırlar. Biz nə edək? Dedim, qapını daşmayın, gözləyin, bu uşaqlar gəlsin, açarlar, evə nəsə apararlar, evə nəsə qoyarlar, belə şey eləmək. Hardasa bir saat 8-9-a qədər belə zəng oldu, evlə əlaqəmiz oldu. Saat 8 olardı, bəlkə 9 olardı. Dedilər ki, qırırlar qapını, mümkün deyil saxlama. Mən onu da dedim ki, Süleyman, uşaqlardan da 1-2-3 nəfər götür. Gedin sizin iştirak edinlə, uşaqlar qorxuruz ya. Yoldaş hərdən artıq narahatdır, çox belə həyəcan keçirdi. Dedim, gedin sizin iştirak edinlə, qapı açılsın, qoy yoxlasınlar, nə lazım verəsinlər, da bu uşaqları qutlanmaları eləməsinlər. Ondan sonra da bu iş çəkdəşdi, ayın 6-sında pres konferensi keçdi. Sonra ayın 12-sində gəldər mənə dedilər ki, sənin dağında poliska gəlib getməlisən, milli təhlükəsizliyin hazırdır. Mənə aparmazsa, mən xəstəyəm gərək, günə sonra çörəmi yiyəm gələm. Dedi ki, yaxşımda çörəmi yiyək gələr. Saat arası sürdüyünü səyirik bunu da. Burada da mənə elə bir şey soruşulmaz. Əsasən məndən qurbanla necə yoldaş olmalıyam, bunun harbını tanımalıyam və ilə axırıq. Mənə gençliklə orada izahatımı verdim ki, mən bu yoldaşlarla indi yox, 30 yıl bundan qalaq tanışam.
bir yerde okumuşu, bir yerde büyümüşü, aynı tahsil alanında bir yerde okumuşu. Yine de bir fakülte faaliyet gösterdi. Biz, ben bu işte bildiğim alakalar mı? Ersan. Hadise bu arada ne dedi Ersan? Kurumla kurumlarında sohbet olup, esas ne yapsın, neden var? O hadise bir görüşende, ben de soruştum ki bilmem mesela dedi. Onda dedi ki, bu eski semaviyatı olan şey değil, bu aydınlaştırılacak. Dedim bakın nece öyle, böyle bir, biz hem bir şey soruşanda değilim mesela. Ama kurbana gelip neyse özür demek istemezse zorla soruşasın. Dedi ki, bir yoldaş var, onunla cemaatinden görüşüp onu aydınlaştırmak var şimdi. Temas et. Sadece temas et. Ben yok tanımadım. İni tanıyorum. Ha. Ama ince gide tanımıyorum. Anne mezunu değil. Sözler neden değil? Dur. Ben derdine var bak. Yani sen için değil. Biz özümüz size lazım. Onu aydınlaştırdı. Ben de derdine gitmedim. Ondan sonra çok şükür sizde de kasetede de bakma, sonra bir mekbahta da. Biz de o bir şeyden de izliyoruz. Ne? Sohbet neden geliyor? Sohbet, şimdi böyle malum oldu ki... Hoş bildiniz daha. Evet. Cemalettin... Biz şey, sohbet neden geliyor? Tabii Cemalettin öz yerlisi, temasıyla... Yani, aralarında şimdi nasibatı aydınlaştırmaktan ötürü neyse ondan alaka yaradı. Ya maraklanıp açıp bu kimdi o... Cemalettin'e göreceğim ne istemiş ki temasip kimdi? Ha, onunla bağlı... Evet, bunların arasında danışık olur, sohbet olur. Ben bildiğime göre de bu mekbahtarda bu cemaatin bunu aşmak için gidip verdim İlterşesi Naziri'ne. Bunlardan sonra proses başlayıp. Bir kısmı gazetelerde okunanın biraz önce bir oyundu. Hani burada terör hakkı sadatı yoktu. Sadatlar orada ne aydınlaştırmak istiyorlar. Sonra geri dönüşümün İlterşesi Naziri'nin kavramını ondan sonra bu işten gittiyse yani daha da olmayan şekilde derinleşiyor bildiğimize göre. Mesela bunlardan ben Kurban Hatta'da orada yazmışım. Kurban'da ben onu çoktan tanıyacağım. O adam vatanı seven, en demokratik fikirli. Mesela onda terdi şahsi menafe yoktu. İstimai menafe daha üstündü. Mesela Kurban'ın istimaiyete olan bağlılığı ailesine, vadiyenine olanından çok yüksek. Bu vatanı sevdiği kadar, resmi bu kadar ele adamda çok az olur. Siz Kurban Mehmetov'un Kuba şehrine götürmeyi bilirsiniz. Yok. Ve onunla sizin aranızda sohbet olur, onun bahçeye gelmesini. Ha, olur. Teşhid edemişsiniz. Tamam. Teşhid etmişsiniz şimdi bahçeye gelmesini. Ben zengin. Ne, ne bu arada? Ne, ben ben bilmiyordum o gitmenliği. Mesela. Onun oraya gitmenliği ben bilmiyordum. Demek evlerden dediler şey, bak Kurban 2 gün gelip Kuba'ya. Ama hiçbir alakamız yoktu, telefon alakamız yok. Aynı ses olarak da görüyoruz. Su aldı, su aldı, su dövdü var. Yok. Bu tutmamış da hiç şuna bağlı bir ses. Ne sesi de tutuyor hiç ses? Peşinde. Peşinde, yüzde. İki gün ondan kabak olur arkadaşlar. Ne terk ettiğim, ondan telefon danışığı vardı, yani hiç birisi. Hemen bana dediler, ben de dedim ki ben zengeliği böcenerim. Zengelerim ateşe alınmadı. Neyse bir tane Kuba aşamasını aldı. Vermediler. Dediler ki prosesler. Dedim ki evde maraklı var, onu çağırmak lazımdı. Bu eve zengelesin dedik. Birinci defa çağırmadılar. Dediler ki prosesler mümkün değil. İkinci defa ciddi çakının fahişeliğinden sonra geldi. Dedim ki eve zengelemişsen, iki gün haradasan, bir zengele alaka saflarına rahatla. Dedim ben prosesler bu tarz gelesin. Ben ne için narahatsız neden ibaret? İki gündür getirmişti eve hiç bir narahat. Hem meşe getirdiğinde zence ediyor. Lokların içerisinde. Siz alaka saklıyorsunuz onun ailesinde. Annem için ama meşe zaman geliyordu. Dedim ne var ne yok ne cesur et. Doğayı bize alaka saklayan adam var. Başka ne anlamazsınız? Onu istiyorum. Şimdi ne yapalım? Ne yapalım? Mehmetov, siz müttehem Kurban Mehmetov'la yoldaşsınız, öyle mi? Hem de bayağı sadaladığım... Hem de yoldaş, yakın yoldaş. Yakın yoldaş. Siz onun ailesine hekim kimi kime gösterirsiniz? Hem de hekim kimi, hem de öyle bir... Geri şey edince...
Mən getdim, gedəndə dedi ki, bu xəstələrim, zəhərlərim. Mən gedəndə qədər öz dedi ki, yoldaşım vəziyyəti pisdir, gəl gör nə edirsən. Amma mən elə tək həkim kimi getməmişdim də, yəni onlar həmişə gedən adam. Yoldaş da ehtiyarlı. Bəli, yoldaş kimi getmişdim, amma getdim gördüm ki, yoldaş axşamdan tort yeyib zəhərlənir. Həddən artıq qusmuşdu. Neçə nə tədbir gördüm, məcəsi yumaq, dərman, zəngidron, zəngidronlar göründür, bunlar iç qəbul elər. Ondan sonra soruşdum, bir şey də yaşlaşdım. 31-də siz Qurban Məmmədovun evindən nə vaxt çıxmısınız? Mən Qurban Məmmədovun evində olmamışam 31-i. Olmamış ha? Yox. 31-i biz yolda olmuşuq. 31-də? Biz aeroportdan gələndə bir yerə gəlmişik. Aeroportdan gələndə bir yerə gəlmişik. Bir yerə gəlmişik. Mən başlayayım, mən ayrı şeydə olmaq istəyirəm, vaxtını. Saat neçədə qayıtmışsınız? Aeroportdan? Bəli. Mən reisin vaxtını səhv edə bilərəm, amma axşam tərəfi də saat olar 4, 5, 6, 5, 6 arası olar. 17-17. Ola bilər də, mən saati, reisin saatini öyrənsək, deyərək, bir haradasa biz burada bir yarım saat gözlədik, bundan keçəndən sonra ki, gedib gözləyək, uçsunlar, sonra gedib. Cəmaləddin Əhmədovun harada görürsünüz? Dərnəcül yolunda. Mən hiç düşmədim. Səfərə biləmsə, cəmalatın özü ona itiraf edə bilər. Getdir, onlar özlərini danışdılar, bilmədim, məhz başı maşından düşmədim. Görüşəndən sonra yenə də siz maşından, maşın kim maşındır? Qurban maşından maşındır. O öz maşından gəlmişdir, bir də qurban maşını otur, sizdir. Görüşdən sonra, o Dərnəgül yolundakı görüşdən sonra, yani. Siz yenə də qurbanla gəldiniz, Azadlıq prospektində düşdünüz, evində gəldiniz. Cəmalatın da ara getdiyinlərdir. Səbəbi diyoruz. Ayın 4-dündən danışdım, elə mi? Sonra fevralın 4-dündə gəldik. Ha, fevralın 4-dündə biz şeylədik. Gördük, elə belə partiyədə görüşdük. Amma anonsu oxuyandan sonra, ayın 5-dündə, mən getdim dərəcəyə, o da dedim ki, gördüm də, bu nə olan şey, belə bir şey yazdı. Zəng elədim, dedi evdə, yoldaşım da zəhərlənib, dur gəl. Gəl evdə görüşək. Mən elə çıxdım, yuvarə qapıda dedim, yuvarə, zəng gələrdim, dedi ki, gələcək. Gedirsən, gedəsən, biz gedirəm. Otdum o maşına getdim, hadəsə ki, yarım saat olar dedə idi, cəmanətdən gəldi. Saat neçə olar təxminə? 11 olardı, 12 olardı, o dedi. Oradan çıxmağınız nə vaxt olubdur? Bir yarım saatda elə hesablıyor, da ya birin yarısı olsun, bir olsun. Oradan mən çıxdım, sonra getdim, evə istirahat elədim, qaydandan sonra maddədə şüksün yarısında bunlar götürdüm. Mən deyil, onu paket etmişdim. Təxminən götürürsünüz ki, ayın 4-dündə, 5-dündə, 5-dündə olmuşsunuz. Qan. 5-dündə saat təriqləşdirilmə biraz o vaxtdır. 11-lə bir arasında belə olurlar. 11-lə bir arası. Mən elə bir ki, saat durduğumda, bunlar pazar günü idi, mənə günü gözünsün. Evdəydim də, yəni mən işə getmirdi. Mən durdum, getdim, gəzəsə daldım, okudum, orada yavaş-yavaş getdim para. Siz Bolda olduğunuz müddətdə Qurban Məmmədovun evində başqa adam olurdu? Görürsünüz ki, başqa adam. Mən Cəhərlə getdim ora. Bəli. Qurban dedi, hə? Sonra Cəmaləddin gəldi. Cəmaləddin də soruşdu ki, tək gəlsən, dedi, yox, maşında kimsə var. O qədər bir sıxdı. Uşaqlar evdə deyirdi, yoldaşı idi. Ailəsindən soruşmuram, sən adamdan soruşmuram. Olsa da fikir verməmişəm, yox olsa da tanımıram deyənlərəm. Yəni, mən yadımda qalmadım. Yox. Mən tanıdığım adam orada olmuyor. Bu hansı ünvan zorluqdu? Ünvan deyə bilmərəm, bu... Gənclik stadionundan bu yana bir... Demək ki... Şahab bilmiyorum, ne ki sen adam değil mi? Bu 9 metrelerde bina, uzun bina. Onun aklınca dolapı 7. metre. Bu kişilerin adı gençliği güzel kartlatıyor, burası ekleyecek. Tepere tanıtıyor, orası burası. 6 numara uşak hastanası yanından çıkartırsa yukarı ama. İngilaf kişisi değil. İngilaf diyor. İngilaftan aşağıda şey para. Leningrad prospektiyle kesişen, o hansı yeni yükseldi, o 9 metrelerde bina değil. 7. Aklınca blok 7. metre. Təxminən o 4 nəfərlə, 5 nəfərlə çəkilər çıxır. Bəli, bu biri təxminən. O stomatoloq şey açıb, stomatoloq açıb, gördünüz. Bax, onun üzü böyük zəhmət olmasa bir daha xatırlayın. Yuqarla ikiniz
Cemalettin Ahmetov gelenden sonra ne kadar oturup saat geçerek kalktın oradan çıkmış evden. Yukarı zaman en vakti geldi, en vakti da çıktı. Saat geçti sonra. Bu arada 12, 1'in yarıştı, ben yeniden o. Tam çok çetse, ben de dergit mertim var, bir dördüm yarıda sanırım. Biz geldi orada, söhbet ederdi, ben kasteye baktım, söyledi dedi. Özüm de arayırdım diye dedim ki ben gelirim. Yemek vaktimde sözüm saldı, dedi işte. Biz çıktık bu arada. Siz gedenden ne kadar sonra eşittiniz ki Kurban Mehmetoğlu, Cemalettin Mehmetoğlu aparıklar? Ben arada saat 5'iydi ya, 5'in yarısıydı ya, geldim partiye. Oraya gelende dediler ki, bütün yarısında Kurban Mehmetoğlu, Cemalettin Mehmetoğlu, Kurban evinden aparıklar. Nerede işte bu? Partiye. Nereye geldi? Nereye geldi? Ben oraya gelende orada yoldaşlar almışım dedi. Bir tanesi soruşturuyorum, bir tanesi de koyayım. Ben bilmek istedim, 5'inde Şirin Hesanov, o dediğiniz vakta orada olup olup. Yok, onu soruşturuyorum. Onunla bizi tanıyorum, şimdi nasıl onu tanıyorum? Görmüşler mi? Yok, o adamla tanıyorum. Orada mı görmüyorum? Görmüyorum. Yok. Siz de dediniz ki bir partiyanı dediniz. Ben de Demokrat Partiyası'nı dedim. Bir umumiyetle o ayet geçmeyecek. Hansı Kurban Mehmet Oğuz'un sorumlusu ailesine yardım gösterdiler. Evet. Söhbetiniz olurdu. Hemen vakta kimi, vakta kimi, Kurban Mehmet Oğuz'un, Cemalettin Mehmet Oğuz'un hansı meselelerle meşgul olması var ede, ne işinsen, ne bilmesen? Öyle çok bakıyorum. Bu arada bana o izahat alanında da çok dediler. Ben artık çok suallar verdim. Ben onu işte orada rize gelmişim. Cemalettin Ahmetoğlu ben iki defa orada görmüşüm. Yani bir 31'inde, bir 5'inde, bir de partiyanın yığıncağında bir defa yekefe görmüşüm. Ona kadar bizim onunla ile bir tanıştığımız olmuyor. Yani ne şahsi kaydada ne de partiyada da biz onu yığıncağında görmüşüz. Onda yani, satılamlarımızı aile şuranın yığıncağında görmüşüm. Onda Kurban Mehmetoğlu'nun biz hemşe görüşmüşüz. Daim bir yerde olmuşuz. Daim diyende bir sütka da olmasa ikinci sütka, üçüncü sütka olmasa dördüncü sütka böyle biz görüşürüz. Erol bir günde iki defa görüşürüz. Yani bilançı münasebatımız olur. Bu bayrağda sohbetlerden hep bir sohbetimiz olur. Hiçbir sohbetimiz yok. Yok, böyle geniş müzakereler dolaşı bilinen meseleler. Yani öyle kısa vakti oldu ki o müddette bu olmadı da bile. Daim biz görüşü anlamda. Hayır bu. 31'inden 5'ine sonra. Görmek ne kadar durak, 5'ine hiç bir münasebetiniz, hiçbir sohbetiniz olmuyor. Yok öyle bir geniş müdahalelerimiz olmuyor ki bundan mesela diye, bunu açıp neyle lazım diyor, hansı taraftan bunun icadı, bunun sebebi nerede? Ama ben onu eşitliğime göre, burada teması vardı bir yoldaşı, bu partiyadan maraqlanması, onun bizim partiyanın müəyyən əlaqələr örgənməsindən bağlı, cəmalədən nəsə onu eşitliyib, tanıyıb, ondan maraqlanıb. Sizce şahit həm eşitliyinə, həm gördüyünün haqqında danışa bilər. Hem gördüğü hem eşitliği yaptığından söylemiş. Hissiyatı soruş bunlar. Onlardan sual verirler. Bu da sen ne hissedebilirsin, sen nece düşünürsen, sen nece buna kıymet verirsen o mende yok. Şahit ancak gördüğünü bir de eşitliğini. Değil görmüş anlar şeyi eşitliğini bulur. Ona göre soruşuram ki size bu meseleler barisinde bu aslında sohbet getir ki bayağı hakimin sualına izah edin ki ben bu meseleler başlayanda eşitmişim ki, daha doğrusu Kurban Mehmetov aparlarından sonra eşitmişim ki, Cemalettin Ahmetov öz kendi yerlisiyle, tehmasıyla neydi de? Yok, ben bu prosesin gelenden sonra, yani anlaşılma ondan sonra bana böyle geldi şey, ben böyle önce işine geldim ki, Cemalettin tehmasıyla maraqlanır, onlarla alakası olandan sonra aydınlaştırıp ki, bununla bunun ünsiyyatı nerede, kendisi ne işle başladı, bunun ne eşliğime göre de Cemalettin Öcalan'ın teması bunun Öcalan'ınmış diyorsan o ADP'nin üzvü diyor, ne iş görüyor, kimle oturdu dedi. Bak belensi bir sohbetlerle bağlı, onlar birbirine sohbet edildiler. Ondan sonra Cemalettin temasıyla alakası yaranıyor ve bunlar görüşürler. Görüşende gelip de bir terkessiz inanıyor. Ondan sonra bu prosesi tepki gerektirdiği olan şeyler var. Bu sizin özünüzün
Vaxta ben bir fikirlərim ki, belənç olur. Çıxardığımız nəticə. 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 Çünki onunla belə görüşürüm. Eşitmişsiniz bilimlər. Eşitmişəm, qəzetlərdə oxumuşam. Yox, qəzetlərdə oxumuşam. Qurban Əhmədov, sən danışmayıb durur. Cəmalət Əhmədov, Dərnəkin yolunda görüş Qurbanla Məmmədovla Cəlatın Əhmədovla nə söhbət getdi? Bir xəbərin var mı? Yox, onunla xəbərim var dedim, onu soruşdum. Dedim, bu Cəmalətlə nə söhbətim var? Onda Qurban dedi ki, bununla təhmas var, düz yoldaşla görüşü. Nəsə ciddi bir məsələ var, onu aydınlaşdırmaq lazım. Məsələ? Məsələ, məsələ, son maraqlar var. Məsələ, nə yerdə olduğunu yox. Ölkəmək istəmədim, yəni, biraz arqaya edin deyə, mən tez... İndi ayın 5-də hədəfi aldım. Qədətdə nə yazılmışdı? Yazılmış ki, səhvələdənsə təhribatın tutu açılıb, yəni nəsə belə bir şey anons getmişdi. Milli Təhlükəsizlik Nazirliyini şəhvələ götürün. Orada elə bir şey yazmışdı, təhribatın tutu açılıb deyilmiş, o belə bir məqalə edilmiş. Mən o bundan mı səhvələdim? Bu Milli Təhlükəsizlik Nazirliyini o qədər bir böyük olmanın olmasa, böyle özüm üçün maraqlandım da. Yazdım orda şoförden soruşmalar, o sonra da getdim orda dedi ki, adam belənci bir şeydir. Bunlar bizi təxribata cəlb eləmək istəyirdi. Mən bunu necə lazımdır, çəkmişəm, qaydalaşdırmışam, kasetin birini göndərmişəm Türkiyəyə, birini göndərmişəm ailəsə, prezidentə və ondan sonra görək nə olacaq. Belə deyəndə mən dedim, əşəyəm, necə nə olacaq, bu dəqiqə yaxşı götürəcəklər. Bu sözü mən ayın 5-də saat 6-da 11 yarısında dedim, bunu buraya yaxşı götürəcəyəm. Ya, belə dedim, də söyledim ki, mən ne iş ediyorsunuz, mən sıram gəlirəm, çıxıb gedirəcəm. Bir də zəhmət olmasa, aydınlaşdırın. Siz getmişdiniz ki, öz dostunuz, yoldaşınız, bir partiyanızı kimi aldığınız məlumatı nədir? Həm onu soruşam ki, bu nədir yazılıb diqqətdə? Aydınlaşdırar. Vəli, anons nə ilə bağlı? Bəli. Bir də ki, dedi ki, yoldaşın zəhərlənib ki, gəl ona bağlı. Gittim, dedim, bu nə məsələdir? Bu anons nədir? Bizi narahat edir. Biz Milli Təhlükəsizlik Naziri arar, sən arar. Dedən də böyle bir təxribat hazırlamışlar. Təxribatı üstünə açmışıq. Hamısını video kasetə çəkmişəm. Göndərmişik Türkiyəyə, ANS-ə, prezidentə. Dedim, onu yapsın, götürəcəklər də. İkində elə buradasın, yaxşı, vəziyyətləsin. Dəqiqə yapsın, götürəcək. Mənə görə sözün sağlıq yok dedi, dedim, ona mən gəlir. Bu söhbəti eləyəndə siz Qurban Məmmədovun, Cəmalət Məmmədovun iştirakçısı olur mu? Qal, olur. Olur, olur. Yerdən sonra gəldi. Yox. İndi onu üzləşdirmək üçün deyirsinizsə, mən deyən varım bu sözü deyəndə Qurban da gəl, Cəmalət orada yox, deyə Cəmalətin Qurban da yox. Mən bu sözü onlara demişəm orada ki, belə bir şey Qurbandan soruşmuş ki, bu nə məsələdir? Dedi, bu təxribat hazırladığında, onun bir şey eləmişəyini çəkmişəm. İndi ola bizim Cəmalət orada yoxmuş deyəndə onu. Onu dəyib gəlməyəm. Amma ola bizim ikisini də yanda demişəm. Mən onu... İndi onlar bir yaxın deyirlər. Oğlum, mən demişəm o sözü, amma imen ikisini yanda demişəm. Ya, biz danışandan sonra o gəlir, onlar deyəm var. Məhbas toprağını işlət edəm. Mən partiyada olmuşam, amma o məhbat konferansını oturmamışam, iş olur. Yox. Başqa sizə nə məlum bu işlə? Mən heç bir şey məlum deyil. Yolda indi bu qəzetlərdə oxuduqlarım var. Qəzetlərdə özlü qəzetlə oxuduqlarım var. Yox, başqa heç nə məlum deyil. Özlülər məlum olan bir şey konuşuraq var ya. Yox, yox. Cəmalətin Əhmədovla şəxsi münasibəti zor. Oturası deyir, deyə söhbətiniz çirkdə. Yox. Ayın 5-nə qədər, bunlar tutulana qədər siz Cəmalətin Əhmədovla yazılmışsınız. Dedim də, ayın 31-də, biz aeroportdan gələndə, aydın da 31-də siz olmuşsunuz, onunla söhbət eləməyiniz. Söhbət. Söhbət ayın 5-də anons çıxamışsın. Ayın 5-də mən Qurban Yıldız'ı görmüşsün. Qurban Yıldız. Konkret bir söhbət yüz nə? Yox, şəxsi qaydada elə dediyim söhbətmişəm. Da dedim ki, belə bir şey qəzetdə anons verirsinizsə, indi bundan sonra bir dəqiqə yaxşı götürəcək. Sizin bu anonsa qədər ya Qurbanla, ya Cəmalətin Əhmədovla
bu hadiseye var, şöhbetsiz olur, anonsa gelir. Yok, öyle bir geniş şöhbetim. Demek istedim, bütün malumat olur, ne malumatsam, anonsdan sonra da belirli kabul edilir. Yok, ayın 31'inde meyle bile sildim de. Eşimiz yok, ben tehribat var, geçirdim. Yok, ben öyle bir şey olmaz. Yok. Anonsdan sonra da. Kaçılasının naziri, acenti de o iş olur. Ya demediler ki bu içimiz, bu iş görüyor, sağlamsızlar diye yeniden düzeşmiş. Ben o genişliğiyle yendim de onu çekelim. Dediler ki acenti bir şeymiş, yani başka sorun yok. Bəri sakin, Namiq Abbasovla mən nə söhbət eləmişim? Bəs bilmişsiniz, sizə nəsiniz? Ay 25'inde Namiq Abbasov'un yanına necə gitmiş? Mən necə gitmiş? Ayın 1'inde təmasimle mən harada, hansı işlerle məşğul olur? Bundan mənə gəti yok. Mən boşa çöpmürüm, bu nə şal olur, bu nə gəti? Ömerlerciğim, ben çok sağlam olacağım ben. Ben bir numara getirmişiz. Namık Abbas olup sizin dinlenmesinden sonra. O çıkardığı bir gülüşme işte. Cemal Bey'in onun sualları göğden yeme sual değil. Nasıl şey? Şahit ne de bilirsin? Cinayet hakkında ne biliyor? Tam gördü ki bu ne bilir cinayet hakkında? Böyle şahitler ne? Ödün daha zahsızsa. Vay bu milletin ağabey. Aynen. Salam verilmişe bir dost olmuş. Ben sana bunun cinayetine ne haber var? Namık Yasin ifadesini verilsin geçsin. Gələcək Namiq Abbasov. Mən hörmətli hakim, icazə verin. Mən vəkilimlə sərbəstlikdə söhbət edirəm. Mən müdafiəmi qura bilmirəm.